Həcman yandırırsınız sevgili dostlar və artıq son 2 günümüzü yaşayırıq Ramazan ayında. Bizim Ramazan saatımız və iftar saatımız var. Hər iki saatımızın da də çox dəyərli qonağı ilahiyatçımız Yaşar Qurbanovdur. Yaşar müəllim. Rəbbim çox sağolun. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhl-i beyti əsabına olsun. Uca Allah təala Bu gözəl vətənimiz qorusun. Uca Allah Taala hər zaman bizlərə dinləyicilərimizlə bərabər neçə-nəçə belə gözəl Ramazanlar keçirməyə nəsib eləsin. Həqiqətən də Ramazanı sevənlərin gözlərində yaş var. Bu gün e, məscidlərdə son tərəvih namaz qılınacaq. Artıq sabahdan tərəvih namazları yoxdur. Məscidlərin bəzəlliyi, bəzəyliyi bu gün dayanır. Düşünün. E, Öyrəşmişdirlər insanlar hər gün tərəvih namazı, işa namazından sonra artıq tərəf namazlarının son namazıdır bu gün. Düzdür, gecə namazı hər zaman var. Gecə namazını insan hər zaman evində qılar. Gecə namazı hər zaman var, amma tərəvi namazı artıq bu gün son gündür. Düşün, Ramazan ayı nə qədər tez gəlib, keçib getdi. Və Ramazan ayını sevənlərin gözündə yaş var, yaş. Yəni həqiqətən də insan Ramazan ayına alışmışdı, sevmişdi bu gözəl ayı. Amma bu nədir? Ramazan həmçinin bizləri nəyi xatırladır? Ramazan ayı necə tez gəlib, keçdi. Ömür də belə tez gəlib, keçib gedir. Yəni 60 il, 70 il, 80 il, 90 il, yəni insan hətta o qədər yaşasa, tez gəlib keçib gedir. Bir də görsən ki, artıq nədir yaşlaşmazan. Ona görə də mömin deyir, hər zaman e, Allahla görüşə hazır olmalıdır. Gözəl bir söz var. Ramazanın son günləri əvvəlki günləri kimi dəyərlidir. Bu gün də 29-cu gecədir. Yəni bu gün 28-ci oruc, 29-un gecədir, tək gecədir. Düzdür, ən çox ehtimal olan gecə keçdi. Amma Biz yenə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyruğuna sadiq qalaq. Bu gecəni də ibadətlə keçirəyin. Son gecədir. E, düşünün, artıq Ramazan bayram e, hazırlaşmaq, bəzi çoxları gecə namazına qalxmayacaqlar. Bu gün gecə namazını qılın, dua eləyəy Rəbbimizə çoxlu-çoxlu. Çoxlu. Çünki Ramazanın son günlərində Allah təala Rəbbani hədiyyələrini payladığı gecələrdir. Ona görə gözəl bir söz var. Deyil ki, "Elə et ki, deyr, yəni yaxşı qaçaq at səndən də Xeyrli olmasa nə deməydi o? Baxın deyək ki, yaxşı qaçan, yəni yarış atı nə edir? Qaçır, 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 qaçır. O estafettə sona qalanda sürətini gücləndirir ki, birinci yeri tutsun. Əməllər də belədir, sona görədir. İndiyə qədər yaxşı əməllə etdik, deməli davamlı olaq. Və həmin ki Ramazanın ilk günlərində salih əməllərin yaxşı olmadı, heç olmasa son günlərdə olsun ki, Ramazanı gözəl əməlləri ilə vidalaş. Nə gözəl bir sənsiz həqiqətən də. Artıqdır, Ramazan ayı getməyə hazırlaşır. Ancaq az qaldı 2 gecə. Ona görə kim yaxşəməllədirsə, yaxşəməni tamamlasın. Yatıb qalmasın bu gecədə. Əgər kim yaxşəməllərində zəif olubsa, heç olmasa yaxşəməllərlə bitirsin. Deyək ki, az olsa belə bir gecədə olsa, yəni bir gecə Təravih kılmın bir gecə. Arıq sabah axşam tərəvih yox. Sabah bayram gecəsidir. Sabah orucum susuruq. 21-i bayramdır. Onu görə yaxşı əməllərləndir. Bu gözəl ayı tərk etdi ki Allah dərgahında sənə görə sənin lehinə şahid olsun. Baxın deyir ki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Ramazanın son gecələri 27-ci, həmçinin 29-cu gecələri önəm verin. Çünki deyir Qadir gecəsi ehtimal olan gecələr. Rasul sallallahu əleyhi və səlləm demədi kəsin. Düzdür, 27-ci gecə milyon faiz deməyə olar. Əlamətlər. <laughs> Amma biz peyğəmbərimizin dediyindən kənara çıxmırıq. Tək gecə, bir gecə qalıb. Bir gecə. Yəni düşünün, son tərəvih kılınan namaz. Və üstəlik bu gün qalxırıq səhərimizə, orucumuzu tuturuq. Daha səhər də da bir, bir səhər qalıb. O səhər ki Allah mələkləri səhərə qalxanlara xeyrdua edərlər. O da bir qaldı. Bu gecə ona görə də ibadətlə keçirək. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin o buyruqlarına ney eləyək? Ona əməl eləyək ki, əməllərimizi gözəl, yaxşı əməllə Ramazanla vidalaşaq ki, bundan sonraki günlərimizi uca Allah Tala daha da xeyirli, daha da nənəsin, bərəkətli etsin. Rəbbimizə həmd olsun. Hər şey gözəldir Rəbbimizə həmdedən insan üçün Əlbəttə ki, Allah bütün xeyir qapılarını açar. Və əsasən də ki, Ramazan ayında uşaqlarımız namaza öyrəldik, namaza alışdıq. Bu namaz təkcə Ramazan üçün deyil. Namaz hər zaman olmalıdır. Namaz deyir, Allahı sevərlərin gözünün nurudur. Allaha bağlı olanların ruhlarının ləzzətidir. Abidlərin đi bostanıdır, bağıdır. Allahdan qorxanların nəfsində bir ləzzətdir. Sadiq insanların sığındığı bir yerdir ve həmçinin bir tərəzidir đi əməllər ölçə. Həmçinin o Allah təalanın sevdiyi mömin qullar üçün, hidayət verdiyi qullar üçün bir rəhmətdir ki, Allahdır onları namazdan eyni topluyur. Namaza yönləndirib, namaza onu öyrədib, Rəsulullah sallallahu əleyhi və səlləmin yolu ilə gedir. Allah təlandan bir ikramdır namaz, hədiyyədir. Nəyə görə hər zaman Rəbbinə bağlı olsan, sadəcə Ramazan müsəlmanı deyil. Həmçinin qəriblərin gözəlliyidir namaz. Bununla qəriblərin də sevinci var. Namaz məhbudümə idi. Təkcə indi şun deyil. Xeyr. Namaz deyir gündə 5 dəfə çağırılan bir qonaqlıqdır. Süfrədir. O süfrənin sahibi kim? Uca Allah. Uca Allah nə edir? Ona çağırır. Niyə görə? Çünki insanın qəlbində qəflət olur, unudur. Bir namazdan digər namaza insan səyf edir. Allah da yenidən çağırır ki, günahlarını silsin. Yenidən xatırlayasən, bir gün bu dünyadan köçüb gedəcəksən. Nəyə görə? Çünki insan dünyada müxtəlif fikirlər var, şəhvətlər, dünya tamahı var və s. unudur. Amma nəyə görə beş namazdır ki, vaxtdan vaxta səni çağırır ki, ey insan, ayıl. Axirət var, Allah dərgahı var və o görə deyir ki, bu deyil bir, bir süfrədir. Hər vaxtdan vaxa Allah təala qullarını çağırır. Çağırır ki, onların qəlbində nur olsun. Çağırır ki, onların qəlbində güc olsun. Onların əzalarında bərəkət olsun. Allah təala bununla ona bolluqlaştırsın, nemətini, rəhmətini. Həmçində mələklər belə sevirlər namaz qılanları. O insanlar ki, yer üzündə namaz qılar. Nəinki mələklər, hətta dağlar, ağaclar, çaylar, dərələr Həmsu sevir, çünki onlar qiyamət günü sənin lehinə şahid olacaqlar. Namaz qılan idi, biz onun namaz qılan gördük. Hər şey bizim üçün nədir? Şahiddir. Ağaclar belə şahiddir. Hər bir şey Allah təala qiyamət günü danışdıracaq. Onu gör ki, kim bu süfrədə doyarsa, əlbəttə ki, deyir, onun qəlbində rahatlıq olacaq. O süfrə də iman süfrəsidir, bərəkət süfrəsidir. Qəlbin nurudur. O süfrədən doymayan qəlbində sıxıntı, kədər daima olacaq. Sığınçı kədəri namaz qədər başqa bir ibadət dey, aradan qaldıra bilməz. Ona görə Allah təala vaxtdan vaxta bu süfrəyə bizi, o rəhmət süfrəsinə, bərəkət süfrəsinə vaxtdan vaxta nə edir? Bizi dəvət edir ki, aclığımız, susuzluğumuz getsin. Qəlbin aclığı, susuzluğu bilirsiz nədir? Qəlbində aclığı, susuzluğu, qorallığı vardır. Qəlbin xəstəliyi vardır. Qəlbdə acıyır, susuz qalır quraqlıq çökür. O qəlbi ancaq onun dərmanı nədir? Namaz. Allah səcdəyə qapılmaq onun daima insan qəlbinə qəflet gəlir, qəlb susuyur, acıyır, acıyır və bu davamlı olarsa mütləq o süfrədə doymalıdır. Namaz süfrəsində doymalıdır ki, qəlb rahat olsun. Qəlb başqa bir şeylə doymur. Vaxtan vaxt o rəhmətə vürünməlidir, səcdəyə qapılmalıdır. Nə qədər o qəlbdə rəhmet varsa, alnı səcdəyə gedirsə, o insanın qəlbində gözəllik vardır. Həmçində qəflətdə olmaq o qəlbin nəyidir? Sus qalmasıdır. Qəlbdə bir quraqlıq çökür. Onu isə aradan nə qaldırır? Namaz. Onun görə namaz bu qədər Allah dərgahında ən önəmli nədir? İbadətdir. Allahla qul arasında olan bir bağdır. O bağı qoparma evində, ailəndə. Çünki namaz Bunların arasında nədir? Bir bağdır. Başqa bir bağ yoxdur. Ən önəmli bağ budur. Ona görə İslamın dinimizin nəyidir? Əsasıdır. Yəni İslamın əsası da namaz. Və Allah təala düşünü peyğəmbərmiş sallallahu əleyhi və səmmə ilk peyğəmbərlik verəndə birinci nəyi buyurmuşdu? Gecə namazı. Düşünün. Namazsız mümkün deyil. Namaz hətta peyğəmbərimiz sallallahu əleyhi və səmmə Mərhəcə gedib o 5 namaz vacib buyurulmamışdan əvvəl gecə namazlarını qılırdı. Va sonra görürsən ki, dəstəmaz alırsan. Dəstəmaz nədir? Paqlıq deməkdir. İnsanın qalbi pak olduğu kimi namazla bədən əzaları da pak olmalıdır. Ona görə də dəstəmaz alandan sonra nə deyir? Əşhadən lə iləh ilə illəllə, əşhadə ennə Muhammədə rəsulullah. Al Allah məni cə'al minə təwwabîn. Allah məni tövbəkarlardan elə və cə'al minəl mutəttahirin məni paqlardan elə. Baxın deyir ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir duası da vardı ki, çoxları dəstəmazdan sonra udvan etmirlər. Deyər alimlərdən birisi ruzumuzda, ailəmizdə gedən bərəkətin azalmasının səbəbi budur. Nə deyər peyğəmbərimiz dəstəmazdan sonra Allahum mağfir le zənbi, Allahım günahlarımı bağışla. Və vasli li fi dāri, evimi genişlə. Baxın nə gözəl bir dua. Allahımma, Allahum mağfir le zənbi günahımı bağışla, və vasli və vasli li fi dāri, yəni evimi genişlə. Və bərəkətli filə mə atitən, mə nə verdini də, nemətlər də bərəkət diləylə. Çünki nəyə görə dəstəməzla zahiri təmizləndin, indi qəlbin paklığını gəlsən, o qəlbi paklıqdan sonra dualar nədir? Qəbuldur. Çünki burada bir sir vardır. Allaha yaxınlıq vardır. Sən səhjəndə pıçılıtla Allahdan istəsən, sənin səsin 7-ci səmadə eşidilir. Allah dərgahında. Ona görə nədir? Namaz çox əhəmiyyətlidir. Namaz Allah'a bağlılıqdır. Peyğəmbərimiz (s.ə.s) namazı nəyə bənzədir? Baxın, deyir ki, sizin əgər evinizin önündən çay axsa və siz orada hər gün 5 dəfə yuyunsanız, sizin üzərinizdə kir qalarmı? Dedilər ki, yox ey Allahın Rəsululu. Dedi, həmçində namaz belədir. Yəni sizin günahlarınız qalmaz. Baxın, hər namazdan namaza insanı çağırırlar. Qalx ey insan. Qalx atəşi söndür, əlinlə qazandın o günahların ucbatından atəşlən söndür indi. Həmçinin namaz qılanda insanın günahları başının üzərində dayanar. Kulləmə səcd, hər dəfə ruku səcdəyə gələndə təhəttəənə zunuba günahları ondan töklər və dil namaz bitəndə nə olur? Kəyə ummə vəladəti ummi. Anadan bağış, anadan doğulan uşaq kimi, yəni paqlanır. Namaz budur deyildi. Allahla qul arasında olan bir bağdır. Bu bağı insan qırmaz, bu gözəlliyi itirməz bu, bu bağımsız insanın qəlbində rahatlıq ola bilməz çünki alnı səcdəyə qoysan və Allah önündə acizliyini etiraf edirsən və o nurdur və Allahla arasında olan ən yaxın məqamdır aqrabu ma mə yakunu beynal abdi və rbi və huve sajid kullu Allah arasında ən yaxın məqam nədir səcdə anı insan öz bədənini alnını bədən əzalarını qəlbini səcdədən məhrum etməz qəlb Acıyır, qəlb susuyur, çətinlik çəkir, qışqırır, ağlayır. İnsan isə onu dünya ilə başını qatmağa çalışır, hansı ki o səcdə istəyir, Rəbbinə səcdə etmək istəyir. Və qəlbin də səcdəsi nədir? Əlbəttə ki, insanın acizliyini etiraf etməsi. O səcdə anında deyirsən ki, Allahım, sən aciz qulumam, sənə möhtacam, sıxıntılarımdan qaldır. Baxın o səcdə anı insana çox lazımdır və qiyamət günü də buna çox ehtiyac olacaq. Elə bir ehtiyac olacaq ki, qiyamət günü səcdəyə qapılacaqlar. Bu dünyada səcdə edənlər bir an uca Allah vəhşəl meydanına hesabə gələndə. Və səcdə etməyənlərin halı nə olacaq? Səcdə edə bilməyəcəklər. O duəv ilə sucudü səcdəyə dəvət ediləcəylər edə bilməyə görə çünki bu duəmün elə sucudü və hum salimun. Sağlam ikən dünyada ikən səcdəyə dəvət edildilər səcdədi etmirdilər. O bir anlıq. Onu gördü Allahla insan arasında bağını qoparmaz. Namaz ibadətdir, gözəllikdir, Allah'a yaxınlıqdır. O qədər önəmlidir ki, Rəsulullah sallallahu əleyhi və səmmə ilk əmr edilən ibadətdir. Ta 1 il ayaqları şişənə qədər gecə namaz qıldılar. Ondan sonra Allah ta gecə namazını neyinədi? Qaldırdı vacibliyini. Bununla bərabər peyğəmbərimiz sallallahu əleyhi və səlam yenə də tərk etməzdi. Hətta səfərdə belə olsa gecə namazını qılardı. Çünki gecə namazı nədir? İnne nashi atəl leyl. Gecə hi aşadubatə, yəni insana güc verir, quvvət verir, rahatlıq verir. İnsanın səhər oyananda işlərində rahatlıq olur, sevinç var. Dünya kədər onu üzmür, çünki gecə alnını səcdəyə qoymuşdu və Allahdan yalvarmışdı. Onu görə təravih namazı bitsə də gecə namazları bitmir. Gecə namazı hər zaman var. Ona görə mömin nə edir? Bu Ramazanda olan həsrəti, Ramazan gözəlliyini, yəni o darıxmağı nə ilə aradan qaldıracaq? Gecə namazları ilə. Və deyəcək: "Ey Rəbbim, mən Ramazan müsəlmanı deyiləm. Mən hər zaman sənin müsəlman qulunam. Sənə təslim olmuşam." Gecə namazlarına qalx. 2 rükət də olsa. Gecə namazları nə zaman başlayır? İşa namazı qılınandan sonra ta süp əzanına qədər. Gecənin bir hissəsində qax. Yatmamışdan əvvəl qılsan gecə namaz qılmış sayılırsan. İşa namazından sonra qılınan 2 rükət müstəhab namazlar o gecə namazından sayılır. Yatmamışdan əvvəl qıl vitri qıl gecə namazından sayılır. Onlar da çoxlar gec yatırlar. Gecə namazı işa namazı bitdi, gecə namazı başlayır. Amma ən önəmli vaxtı nədir? Ən faydalı vaxtı nədir? Əlbəttə ki, gecənin son 1/3 hissəsi. Olar deyir gecə yataqlarını tərk edərlər. Bak gece yataklarını terk ederler ve ne yerler? Allah'a ibadet ederler. Bakın deyir ki üç kisim insan vardır ki Allah Teala onlara diye bakar ve ne yer? Güler. Allah'ın gülme sıfatı. Kuluna karşı teaccüp eder onlardan. Kimdir onlardan birisi? Dey ki Allah yolda vuruşmaya gidip herkes kaydıp o yine de düşmene karşı vuruşur. İkinci güzel yumuşak yatağını həyat yoldaşını tərk edir, gecənin bir vaxtında namaza qalxır. Allah təala də mələklər önündə fəxr ilə qulu ilə deyər ki: "Ey mələklərim, bu qulum nə edir?" Deyərlər ki: "O öz nəfsini islah eləyir, nəfsini pakiləyir." Deyər: "Şahidəm, onu, onu bağışladım." deyir. Başqa birisi bir qömdü səfərə çıxıblar, gedəcəyi yerə çatdılar. Hər kəs öz yatağına girdi, yəni yüklərini boşaltdı, dincəlməyə. O isə deyə qalxdı, deyə gecə namazı qıldı, deyir. Yəni yorğun olsa belə namazını nə edirdi? Tərk etməzdilər. Onun görsə salihlər gecə namazını ilə nə edirdilər? Fəxr edirdilər, sevinərdilər. Nə deyir Həsən Ərəbi vasitə? "Əgər də gecə namazı olmasaydı, bu dünyada qalmaq istəməzdim." deyir. Gecə namazı bizlərə deyir. Bu dünyanın ləzzəti, həzzi də gecə namazındadır, deyir. Salihlərdən birisi evinə gedir, başqa bir qadın həyat yoldaşının namaz qılan yerin keçərkən ayağına toxunanda deyir ki, "Burda nəmdi? Yəqin deyir, uşaqlar murdarlayıb, həyat yoldaşı gülür. Yəni demiş ki, təmizdə namaz qılır, uşaqlarınca murdarlayıb gülür, deyir, yox, uşaqlar murdarlamırdı. Əri böyük alimlərdən birisi olur. O hər gecə orada desəhərə qədərdir gecə namaz qılıb ağlayırdı. Onun göz yaşlarıdır, deyir, hələ də qurumayıb. Gecə namazı hər zaman var. Yəni biz Ramazan nədir? Müsəlmanı deyil. Həmçinin baxın, dinlərcilərimiz soruşmuşdular istixara barəsində. İstixara namazı İstixara duası. Bunu hər kəs öyrənməlidir. Xüsusən e, görsən ki, insan başa çaya bilmir, işlər müxtəli, fitnələr zamanı. Ona görə istixara namazı qılan insanın önəmi nədir? Heç zaman o işə görə niyə alınmadı deyə məyus olmaz. Alınandan sonra da bu işin nə faydası var? Deməli Allah sənə onu təqdir edib. İstixara namazı qılınır. İstixara yoxdur Qurandan açmaq, kiməsə sənin üçün yeri və istixara eləyir və ya istixara elədim, yatdım, qırmızı sap, ağ sap görməliyəm. Hams xurafa sap sad görməyə yoxdur. Və ya rəng görməliyəm deyir. İstixaram alındı, alınmadı. İstixara qıldınsa, qəlbində rahatlıq olacaq işə. Bu bir. İkinci o iş alındısa, alınana qədər qıl. Alınmasa demən Allah sənin təqdir edib. Alınmayıbsa məyus olmayacaqsan, kədərlənməyəcəksən. Niyə? Çünki mən bu işin xeyirli olub-olmamasını uca Allah'a həvalə etdim. Baxın, deyir ki, bir insan əgər üzülürsə Niyə üzülürsən? Axı istixara namazı qılmışsın. Bəs sənin Rəbbin sənin üçün seçdiyi ilə nəyə razı, nəyə razı qalmırsan? O sənin üçün ən xeyrilisini seçib sadəcə sən bunu bilmirsən. Kimə aittir? Hər bir evləm evlənmək, falan kəs evlənmək xeyirli, xeyirli deyil. Falan kəsən bir işə girirəm, xeyirli, xeyirli deyil. Bir həyatda bir şey atılırsan, bilmirsən, gələcəyində xeyirlidir, xeyir deyil. İstixara namaz qılmaq lazımdır. Bəzən də dur falçının yanına gedir. Falçalardan biri gələcəyi Gələcəyin daha da pis olur. Niyə? Çünki qəlbinə bağladığın o şarlatanlara və din və Quran-Kərim inkar etdin. Amma dinimiz nə deyir? İstixara. Həmişə istixara namazı qılandan sonra, dua edəndən sonra daha rahat olursan. Bəs elə deyir ki, mən hardan bilirəm? Hər gün qıl. O işə alınacaq, yalınmayacaq. Məsəl öz qəlbində rahatlıq hiss edəcəksən. Baxın deyir ki, rivayətdə gəlir ki, Abdullah ibn Ömərdən Peyğəmbər misal bir insan Allah'a istixara edər və Allah da onun üçün xeyrlisini seçər. Bitti. Amma bəziləri əfsandır olsun ki, həmin insan razı qalmaz, Rəbbinin onun seçiminə görə qəzəblənir. Nəticəni gözləməkdə tələsir. Lakin nəticə onun üçün xeyirlimiş. Peyğəmbərimə sallalləm baxın deyir ki, bizlərə istixaranı Quran-ı Kərimdən bir ayə öyrətdiyi kimi öyrədərdi. Bunu səhabələrə deyir. Zamanımızda daha çox ehtiyacımız var buna. İki ölkəd namaz qılırsan, süb namazı qılan kimi. Necə süb namazı qılırsan elə. Və istixara namazını günün istədiyin vaxtı qıla bilərsən. Hətta sahabelər hər gün qılırdılar. Ya iş alınacaq, ya alınmayacaq. İstixara belədir. Və sonra dua edəsən: "Allahım, elminin xeyrini və sənin qudretinə güvənərək güc istəyirəm. Allahumme istəxiruke bi ilmik." Yəni sənin elminlə. Niyə? Xeyirli olduğunu sən bilirsən gələcəkdə və istədilə bil yəni, gücünlə qüdrətinlə güvənərək istəyirəm sənlə. səndən. Səndən xeyrdua diləyirəm. Gözəl söz öz dilimizdə deyə bilərik. Bunu nə zaman deyirsən? İsxara namazı qılırsan namazdan sonra əllin aç oxu. Namazın sərgəsində edə bilərsən, edə bilərsən. Amma ən yaxşı nədir? Namazdan sonra əlini aç bu duanı elə. Sən qadirsən, mən isə qadir deyiləm. Sən bilənsən, mən isə bilmirəm. Allah gücünə, qüdrətinə bu işin doğru olub-olmaması, gələcəyi xeyirli də, xeyirsiz də o Allah bilir. Sən bilmirsən. Falçı da bilmir. Tək sən qeybi bilənsən. Bax nə gözəl yalvarış. Bilmirəm gələcəkdə nə olacaq. Allahım bu iş. Burda o isteyinidirsən. Ehtiyacın nədir? Flan kəsə evlənməyi, flan kəsə ticarətə, flan işdən yapışmaq. Bilmirsən, bu təhsilə gedim, bu təhsilə gedim, bu universitetəyim, yoxsa bunu seçim? Hər bir şeydəki 2 2 fikir qalmasın. Xeyirlidir, xeyirlidir və ya, hansı sənin üçün daha xeyirlidir? Siqara namazı. Təkçəsən qeybi bilirsən. Allahım bu iş, istədin deyirsən, sonra deyəsən mənim üçün dinimdə, baxın dinimdə. Bəlkə el iş istəyirsə, sənin dinində sən zərərdir. Axiratın boşa getdi. Mənim üçün dinimdə, yaşayışımda və işimin sonunda xeyirdirsə, həyatda mənim üçün nə xeyirdir bu? Və həmişə işimin sonunda nəticəsi gözəl olacaqsa məncə. Onu məncə müəyyən et, asanlaşdır və bərəkətli. Çox gözəl, bax. Neyin edir? Allahın elminə, gücünə, qüdrətinə həvalə etdim. Ey Rəbbim, mən gələcəyi bilmirəm. Qeybin açarları sənin yanındadır. Bəli, bu duanı öz dilimizdə eləmir olar. Və sonra deyəsən, bu iş mənim üçün dinimdə, yaşayışımda və işimin sonunda ziyan dırsa, baxın duanın gözəlliyinə baxın. Onu məndən uzaqlaşdır və mənim üçün harda olursa olsun xeyri yaxınlaşdır. Sonra məni ondan razı sal. Bitdi. O gördü ki, yaradana, yaradan Allah'a istixara edən və möminlərlə məsləhətləşən, yəni bir işdə və hərzan məsləhətləşirsən və işlərində olduqca ehtiyatlı olan heç vaxt peşman olmaz. Necə ki Allahutaala buyurur: "İşlərdə onlarla danış" və məşvərət et elə bir iş görmək istəyəndə Allah təvəkkül et arxalan çünki Allah təvəkkül edənləri sevir. Yəni bu üçün evli idi araşdırırsan, işin xeyridir, xeyir olmadığını bilmirsən, məsləhətə düşsən, hər kəs kiminsə məsləhət dəşir. Məsləhət dəş isxara namazını kıl və nəticəni gözlə. O işə qarşı sənin qəlbində rahatlıq olacaq və ya iş alınacaq və ya alınmayacaq. Hər gün kıl ta alınana qədər və ya alınmayana qədər. Alındısa xeyırdır. Peşman olmayacaqsan. Alınmadısı üzülməyəcəksən. Çünki mən istixare etmişdim. Deməli xeyr və ləss olacaq idi. Deməli gələcəyi bilmirəm. Mənim üçün nədir? Zərdir, şərərdir. İnsan var bir şey istəyir, istə olsun, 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 istixare eləmir. Allah verir. Biraz va keçənlər sonra isteyinə görə peşman olur. Lənət oxuyanlar var. Çünki nəyə görə Allah'a istixara etməmişdən ona görə. Baxın duanı bir də de deyirəm. 2 rükyat namaz qılarsa Və gözəldir ki, al və həmişə düşün, istixare eləmsənsə, iş alınmayıbsa, niyə qəzəblənirsən? Axı sən, sən Allahə havaletdin. Alınıbsa, deməki bu nə işdir? Deməli bunda sənin üçün xeyir var. Sonu sənin üçün gözəl olacaq. Çünki sən sonunun da gözəl olduğunu olacağını istəmişsən Allah təalədən. Allahım, gözəl bir dua öz dilimizdə deyə bilərik. Allahım, elminin xeyrini və sənin qudratına güvənərək güc istəyirəm. Səndən xeyir dua diləyirəm. Estəxirukə bi ilmik və istəqbur Sən güdürətlisən, mən isə qadir deyiləm. Sən bilənsən, mən isə bilmirəm. Təkçəsən qeybi bilənsən, gələcəyini olacaq. Allahım bu işə ehtiyacım deyirsən. Mənim üçün dinimdə, yaşayışımda və işimim sonunda xeyirdirsə, onu mənim üçün müəyyən et, yəni təqdir et, asanlaşdır. Bax, asanlıq da istəyirsən və bərəkətlə ilə. Tək asanlıq demirsən. Bərəkətini də istəyirsən. Yəni o işlər üçün bərəkətli olsun. Bu iş mənim üçün dinimdə, yaşayışımda və işimin sonunda ziyan dırsa, onu məndən uzaqlaşdır. Uzaqlaşdır sonra, a, mənim üçün harda olursa, onun əvəzi daha ondan xeyrlisini yəni yaxınlaşdır mənə. Baxın dua nə ehtecazkarlıq var bu duada. Və mənim üçün harda olursa olsun xeyri yaxınlaşdır, sonra məni ondan razı sal. Bu möhtəşəm bir nədir? Duadır. Ona görə mömin buduaya mütləq və mütləq nədir? Bu gözəl gecədə sarılsın, yəni istixara namazını qılsın. Bu gecədə qıla bilər, istədiy zaman qıla bilər. İstixara namazının vaxtı və ədəsi yoxdur. Həmçinin mömin deyir, axirət üçün hazır olmalıdır. Baxın, gözəl bir söz var deyək ki, "İnnel mumtala miyab kum min el-maut." Dünyadan köçənlər deyir, ölüm ölümünə görə ağlamadılar deyir. "Valakinnekum yabkun." Onlar nəyə görə ağlayırlar axirətdə? hasratul fawt hansı işləri ki zay etdilər yəni vaxtında vaxtında yerin yetirmədilər fatatun vallahi der elə bir evə köçdülər ki lem yatazawvadu minha o ev üçün axirat yurdu üçün hazırlıq görməmişdirlər o dekhulud dar sur o evə daxil oldular azuqəsiz və ayy sah amarrat yəni bir insanın ömründən keçən hər bir vaxt onun ya lehinədir ya yə da aleyhinədir ona görə mömin vaxtının n iləsin gözəl keçirsin. Yəni baxın gözəl vəsf edir Həzrət Əltdən soruşurlar ki: "Bizlərə dünyanın vəsf elə." Deyir: "Dünya elə bir evdir ki, orada yaşayan qocalar, xəstə olan peşman olar, yoxsul olan üzülər, zəngin olan imtahana çəkilər, mal dövlətinin halalının hesabını verəcək, haramına görəsə cehannam əzabı görəcəydi. Dünya budur." Nə gözəl vəsf elədi həzratərlə razı qalın. Yəni dünyaya görə insan deyilir Allahdan uzaqlaşmaz. Baxın gözəl bir söz. Seadətin əlaməti qulun yaxşı əməllərini unutmasıdır. Bu Ramazan ayında yaxşı əməllər etdin, unudun. Allah dərgahında yazıldı. Yəni əməllərinə qürurlanma. Günahlarını isə gözün önünə qoymasıdır. Balaca günah olsa, o gözün önündə olsun ki, niyə mən bu günah etdim? Bədbəxtliyin əlaməti isə yaxşı əməlləri gözün önündə qoyub günahlarını deyr unutmasıdır. Nə gözəl bir söz həqiqətən də. Baxın, deyir ki, uca Allahın bəndəsinə verdiyi ən gözəl nemət sadəcə xoşbəxtlik deyildir. Xoşbəxtlik müvəqqəti hissdir. Uca Allahın bəndəsinə verdiyi ən uca, dəyərli və bənzər olmayan nemət Allah razılığıdır. Yəni Allahın ondan razı qalması onun da Allahdan razı qalmasıdır. Çünki uca Allah elçilərinə "Rəbbim sənə bəxş edəcək və sən xoşbəxt olacaqsan" demədi. Əksinə "Rəbbim sənə bəxş edəcək və sən ondan razı qalacaqsan" demişdir. Onu gəlsəm ondakı Allahım razı qal. Razı qaldığın qullarından olum. Razı qalda necə olur? Əlbəttə ki, sən də Rəbbindən razısansa. Baxın, mömin, Ramazanın son günləri ayrılıq, həmçinin də axirəti xatırladır. Bir gün gələcək biz də bu dünyada olmayacağıq deyək ki hikmətli bir sözə baxın. Nə qədər dəyərlisən, onsuz da bir gün gələcək, ləfn ediləcəksən. İnsanlar içərsə nə qədər şərəfli, üstün olsan, bir gün onsuz da unudulacaqsan. Ona görə də gözəl əxlaqınla elə bir iz qoy ki, yaxşı xatırlanasan. Yəni baxın, yəni bu dünyada qoyduğun şey nədir? Ancaq yaxşı əməllərlədir Allah dərgahında xatırlanacaqsan. Baxın nə deyir peyğəmbərimiz? E, Allah təalə kimlere salam verir? Salam olsun Allah'ın ayetlerine inananlara. Allah salamı. Enam yani suresi. Salam olsun sebredenlere. Salam olsun ölümü güzel olanlara. Yani güzel dünyadan geçir. Salam olsun ana atasına güzel davrananlara. Meryem suresi. Allah Teala salam gönderir kimlere? Salam olsun dünyadayken Allah'a ası olmayan kullarına. Doğru yolda gedənlərə salam olsun. Taha surəsi. Salam olsun boş işlərdən üz çevirənlərə. Salam olsun cahillərdən üz çevirənlərə. Salam olsun axirətdə Rəhmana qovuşacaq olanlara. Allah, Allah dərgahına qoşma. Salam olsun axirətdə Allahın salam verdiyi möminlərə. Yasin surəsi. Aləmlər içərisinə Nuh'a salam olsun. Alə Nuh'a sizə salam var. İbrahimə salam olsun. Musaya və Haruna salam olsun. İlyasınə salam olsun. Elçilərə salam olsun. Sonra salam olsun Rəbbindən qorxanlara. Salam olsun deyir. Baxın, Allah tə nə gözəl bir şeydir. Salam olsun əmal dəftəri sağdan verilənlərə qiyamət günü. Çünki qiyamət günü bir an vardır ki, bilmircə insan əmal dəftər sağ tərəfindən alacaq, sol tərəfindən alacaq. Nə deyəcək o günü? Sevinəcəy o mömin ki, əməlləri sağ tərəfdən olacaq. Hə umuqra u kitabiya. Oxuyum mənim kitabımı. Sevinəcəy, hər kəsə göstər. Əmal dəftərim sağ tərəfdən alındı. Niyə fe'işe radiya. O nədir? Rəbbindən razıdır. Fe cennətin aliya. Uca bir cənnətdə. Amma sol tərəfdən alanlar ye halaytəli. Nə olardı? Lam u kitabiya. Kitabım verilməyər. Velem edri ma hesabiye. Hesabın ne olduğunu bilmiyordum. Ya lete kanet el Ölerdim bu günü görmeyerdi. Ona göre de ahiret bir an vardır ki hiç kimse hiç kimseni düşünmeyecek. Hesap gününde. Ana balanı düşünmeyecek. Allah da bunu Kur'an ı Kerim'de edilir. Yevme <yölde> abi min O günkü diye bir insan atasından atasından, anasından, dostundan, sevdiğinden kaçacak. Çünki hər kəs öz dərdi var. Görəsən mənim sonum nə olacaq? Cənnət ehliyəm yoxsa yox? Bax ona görə insan deyir əməldir, çalışmalıdır. Və bu dünyada baxın deyir ki, Yusəb ibn Adem, Adem övladı hər gecə, hər gündüz 3 tərəf imtahanla imtahan olunur. 1-ci imtahan nədir? Umruhu yanqus kullə yum. Hər gün ömrü azalır. Am wal yum allazi yanqus min umrih. Hansı ömrün azaldı, ona önəm vermir insan. Amma malından bir şey azalanda dərhal önəm verir. Malının niyə azaldı? Malın əvəzi var, amma ömrün əvəzi yoxdur. O gün daha sənin geri qayitməyəcək. İkinci imtahan nədir? Fikulle yom hər gün yaqulun rızqilla Allahın rusundan yeyir. Ər halaldısa hesaba çəkiləcək. Necə qazandı? və in kən haraman haramsa ona görə cəzası vardır və bilmir sonu nə olacaq 3-cü nədir böyük imtihan və kullə yəumin yəndu minəl axira hər gün axirətə yaxınlaşır və dünyadan uzaqlaşır düşün insan var axirət üçün önəm vermir amma dünyası üçün fani üçün daha çox önəm verir hansı ki bilmiriz sonu nə olacaq ona görə həqiqətən insana ancaq fayda verən nə olacaq gözəl aməlləri deyən gödüyə dünya 3 gündür. Dünən artıq keçdi, geri qayıtmayacaq. Bu gün içərisində yaşayırıq. Bu gününəmizə önəm verməli sabah isə dey hələ gəlməyib. Gəlməyən bir şeyə görə insan dey nəyə üzülsün ki deyir. Həqiqətən mömin düşünməlidir. Baxın bu 2 ayə də bizlər üçün bir ibrət olmalıdır bu 2 ayə. Deyək 2 ayə Allah təala 2 ayəni də sonnu başqacür bitirir. وإن تعد نعمة الله لا تحصوها الله nimətlərini saymağa qalsanız, saya bilməzsiniz. Çoxdur nimətləri. İnnel insana la zalumun kaffar. Amma insan deyir zalım nankordur. 2-ci aya: "وإن تعد نعمة الله لا تحصوها". Allah nimətlərini saymağa qalsanız, saya bilməzsiniz. İnallaha la ghafur rahim. Allah bağışlayandır, rəhimdir. 1-ci Ney idi? İnsanın Allahla müəmmələsi. İkincisi nə idi? Ayənin sonu Allahın kulu ilə müəmmələsi. Bizim müəmmələmiz nədir? Allah nemətlər var, yenə də nankoruq. Amma ikinci Allahın müəmmələsinə baxın. Neylə bitirdi ayəni? Deyir, o deyə bağışlayandır, rəhmdəndir. Yəh həm də sonra Rəbbimizə. Yəni mömin bunu nəyin evəldir? Bilmək ki, Allah nə görə Allahda nə qədər nədir? Rəhimlidir. Onu gördə Ramazanın sonunda istighfarı yenə artırmalıyıq. Çünki son günlərdir qüsurlarımız var. Ən çox dilimizdən düşülməyə zikr olmalıdır. Əstəğfurullah, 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 əstəğfurullah. Necə ki bir nəfər Həsənə Vassiya demişdi ki Yağış yağmır uzun müddət. Dedi ki, Allahdan bağışlanma dilə. Başqa birisi gəldi, kasıb olundan şikayət elədi. Dedi, bağışlanma dilə. Başqa birisi gəldi ki, çoxdan evladım olmur. Dedi, bağışlanma dilə. Başqa birisi gəldi ki, bostanın qurallığından az meyvə verməsindən şikayət etdi. Dedi, bağışlanma dilə. Bunu görən tələbəsi Rabi ibn Suheyb dedi ki, "Ey imam, insanlar sənə müxtəlif şeylərdən gəldilər. Sən ancaq bir şeydin, bağışlanma dilə." Yəni mən buna heç birini özümdən demədim. Uca Allah təala o Nuh surəsində: "Rəbbimizdən bağışlanmağımızı diləyin. Həqiqətən o çox bağışlayandır. O sizə üzərinizə bol-bol yağış göndərər, o sizə mal və dövlət oğuluşa əta edər, o sizin üçün bağlar, bağçalar yaradar və çaylar axıdar." Nuh surəsi 10-11-ci nədir? ayə. Baxın, yəni həqiqətən də hər bir şeyin sonu nədir? İstighfarla bitməlidir. Və Vaxtın deyir ki, heç zaman dey nə özünüzə, nə də övladlarınıza bədduə etməyin. Bəzən valideynlər qəzəblənir. Alimlərdən birisi var Zəməxşəri, deyir ki, ayağının kəsilmişdi iki ayağı da. Böy alimlərdən birisi soruşuldu ki, sənin ayağın niyə kəsilib? Dedi ki, anamın bədduasına görədir. O belə dedi. Balaca olanda bir sərçə tutdum və onun ayağına ip bağladım. O içma, uçmaq istəyəndə mən ipi dartdım və ip onun ayağını qırdı. Anası dedi ki bunu elemədi ya. Anam bunu görəndə kədərləndi və mənə dedi: "Onun ayağını kəsdiyin kimi Allah da sənin ayağını kəsdin, kəssin." Böyüdüyüm zaman Buxaraya getdi. Orda minlikdən yıxıldım, ayaqlarım qırıldı və ayaqlarım kəsilməsi vacib oldu. Ayaqlarımın qırılması o kəsilməsi vacib edən fəsad ortaya çıxdı, ayaqlarımı dedi kəsdirlərdir. Valideynin bax duası budur. Yəni birdən nədir e, əsəbləşdirərsən həcət edərsən, rəbbə dua edər, Allah qorusun. Yəni insanın sonu olar, pis olar. Rəbbimizə həmsəvər olsun. Ramazanın gözəl günləri, yenə də bu gün tək gecədir inşallah. Tək gecə kim baxır bütün Ramazana? Son son gecə, son, son. Son gecə, bəli. Davam edəcəyik inşallah. Muradım məni Ramazan saatı bitti. İftar saatında təkrar görüşəcəyik inşallah sevgili dostlar. Qısa reklamlarımız var. Reklamlardan sonra burdayıq. Ramazan ayının iftar saatından başladık. İlahəçimiz Yaşar Qurbanovun təqdimatından başlamaq. Əlbəttə. Rəbbimizə şükürlər olsun. Şükür. Uca Allah təala bu gözəl vətənimizi qorusun. Həqiqətən də gözəl bir əmnəmanlıq daxilində oruclarımızı tutur, dualarımızı edirik. Bu Rəbbimizin bəxş etdiyi ən böyük lütfdür, rəhmətdir. Allah həmdolsun. Həqiqətən də insan ə, biraz kövrəlir. Ramazanın son günləri deyil, Ramazanın düşünün bu gün son Ə təravih namazı və son səhərə durmaq. Ramazan həqiqətən ömrümüzdən tez keçib getdi. Amma biz Rəbbimizə güvənmişik. Hər zaman bizim uca Rəbbimiz var, uca Rəbbimiz. Biz Ramazan, Ramazanı tərk edirik. Və ya Ramazan bizi tərk edir. Amma uca Rəbbimiz hər zaman bizimlədir. Biz hər zaman onu çoxlu dualar etməliyik, Rəbbimizə yalvarmalıyıq, ondan istəməliyik və Allah Taala duada ki, Allah Taala bizlərə neçə neçə belə gözəl Ramazanlar nəsib eləsin. E, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yanına bir nəfər gəlir, yaşlı bir insan deyir ki: "Ey Allahın Rəsulu, yəni çox Quran əzbərləyə bilmirəm, yaşlılıqına görə Quran deyən ki, oxuya bilmir, əzbərləyə bilmir. Mənə elə bir əzəmətli kəlmələr öyrət ki, o onu əvəz etsin." Yəni bu insan çünki həqiqətən də oxuya bilmir, öyrənə bilmir, ona aiddir. Və xüsusən yaşlı insana görsən ki, oxumağı öyrənə bilmirlər. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dedi: "O zaman dedi bu kəlmələri dilindən düşürmə. Onun əvəzidir." Nədir o? Subhanallah, elhamdülillah. Lə iləhə illallah, Allahu əkbər. Yəni möhtəşəm nədir? Kəlmələrdir. Onu ki insan gələ bu nə etsin? Dilindən düşürməsin. Həmçinin peyğəmbərimiz sallallahu əleyhi və səlləm ən çox etdiyi dua hansı idi? Duaların başında gələn Ya muqallibal qulub, ey qəlbləri dəyişdirən, çevirən Allahım, fəbbit qalbi ala dinik, yəni qəlbimi dinində sabit eylə. Çünki insan hər zaman buna ehtiyacı var. Əsas məsələ ə e, deməli sabit olmalıdır. Yəni ibadətdə davamlıq, gecə namazında davamlıq və xüsusən peyğəmbərimiz sallallahu əleyhi və səlləm gecə namazında bu sözləri dilindən düşürməzdi. Düşünün, nə deyərdi? Ən Allah üçün ən sevimli nədir? Əlbəttə ki, insanın ibadətdə sabit olması, namazda sabit olması. Ona görə gecə namazında bu duanı gələ insan dilindən düşürməsin. Ya muqallib al-qulub, ey qəlbləri dəyişdirən Allahım, qəlbimi dinində sabit eylə. Həmçinin Baxın, eee e, bütün Ramazan xaricində də əstəxfırla zikrini çox etməliyik. İnsan hər insan istighfar edir, amma görürsən ki, nəticəsi zəif olur. Və ümumiyyətlə istighfarı, əstəxfırla insan necə gücləndirməlidir? İnsanlar arasında nəticə fərqli. Bəzi görürsən nəticə zəif olur. Ona görə istighfarı zəif olanda nəticə zəif olur, güclü olanda nəticə güclü olur. Necə insan İstiğfarını gücləndirməlidir. Birinci nədir? Hudurul qalb. Yəni əstarfrov sözünü deyəndə qəlbdən bunu hiss etməsi. Nə hiss edir? Həqiqətən mən qüsurluyam, Rəbbimdən bağışlama diləyirəm. Yəni bu mənaları dərk edərək, mənaları bilərək zikr yəni, etmək. Çünki istiğfar söz nə deməyidi? Məxfər sözünə gəl. Məxfər yəni dəmir dəbilqə, əskəri qoruyan. Yəni Nizələrdən qoruyan, o zaman kılın zərbələnən qoruyan, indiki zamanımıza güllədən qoruyar. Yəni istighfar diləyərkən sən iki mənanı qəlbində olsun. Bil ki, birinci nədir? Allahutaala sənin günahlarının üstünü örtüb, indiyə qədər nə, nə qədər günahla eləmisən, günahların üstünü örtüb və ikinci nədir? Allahutaala səni bu günahlarını bağışlasın ki, və bu günahlarına görə axirətdə hesab çəkməyəsən. Yəni bu mənaları dərk edərək insan istighfar diləməli. Və həmçinin İstiğfar diliyərkən gözəl kəlmələr seçmək. Əstəğfurullah zikri əlbəttə ən gözəl kəlmədir. Həmçində Allah tə Quran-Kərimdə bizlərə buyurduğu var. Rabbenağfirlənə möminlər belə deyirlər. Rabbenağfirlənə ey Rabbimiz, Rabbenağfirlənə zunubənə ey Rabbimiz, günahlarımızı bağışla və kəfir anə səyyəətənə yani günahlarımızı sil və ya günahlardan bizi qoru və təvəffənə məl əbrar bizləri salih insanlarla canımızı al. Gözəl bir şeydir ləfizdir. Həmin kimi peyğəmbərimizin tövsiyə etdiyi: "Allahumma inni zalamtu nə zulmen kəsīran. Allah, mən öz nəfsimə çox zülm etdim. Günahlarımı isə bağışlayan yalnız sensən. Dərgahındakı Mir, bağxışrətlə məni bağışla və nə, mənə rəhmlə." Bax belə gözəl kəlimələr seçmək. Ona görə də insan dua edərkən necə ki, salihlər dedi kimi, suda batanın duası kimi, nə yəni, deməkdir? Yəni əlaçsın duası. Çətin vəziyyətdəsən, sıxıntı anındasan, yəni həqiqi mənaдан belə dua etməlidir fitnələr zamanında. Həmçinin baxın, bir insan eee Allah Taala-ya hər zaman güvən. Allah Taala-ya güvənmə deyildi. Və həmçində Allah Taala Qurani-Kərimdə buyurur ki, o hikmət sahibidir. Nə deməyidi? Yəni innalillahi hakim. Allah hikmət sahibidir. Birinci, əgər Allah Taala sənə bir şey veribsə və ya istədiyin bir şeyi verməyibsə, deməli orada bir xeyir var. Allah Tələ bilirsən üçün nə xeyirlidir. Allah Tələ heç bir şeyi əbəs yer etməz və ya sənin bəyənmədin bir şey etməz. Əksinə, Allah buyurur: "Mə yefəlulla bi azabikum in şəkərtum və əmənətum." Siz iman gətirsəniz, Allah şükrləsəniz, Allah Tələ sizlərə nə əzab versin ki? Onun güllə Allaha güvən bu demədi. Yəni Allahın hikmətinə güvən. İstədiyin bir şey olubsa, Allahın hikməti. Olmayıbsa, orada da bir hikmət var. Bəlkə olacaq şey sənin üçün gələcək zərərlidir. Yəni Allah da bu kainatda heç bir şeyi səbəbsiz, hikmətsiz yerə etməz. Baxın, bu insan dua edərkən bunu mütləq düşünsün. Həmçinin baxın, səhvlərdən birisi istighfarda böyük bir nəticələri var. Ramazan boyu estağfurullah estağfur estağfurla zikrindən düşülmədim. Ramazanın soyun sonunda Allah Tələmən istəyilməyə çaxtırdı. Həmçinin baxın dua edərkən heç vaxt deməki mənim bu istəyim mümkünsüzdür. Mümkünsüz sözü yoxdur. Allah dərgahında mümkünsüz deyə bir qavram yoxdur. Peyğəmbərlərin duasına baxın, əslində onlar istədikləri insanların düşüncəsinə görə mümkünsüz bir şeylər idi. Amma Allah Tələ onların istəklərini verdi. Dünya qanunları, dünya düşüncələrinə görə mümkünsüz deyə bilər insan. Amma Allah dərgahında belə bir şey yoxdur. Sən dua ilə Allah'a yönəl. Təvazökar ol. Baxın peyğəmbərlərin halına. Allah təaladan insanların düşüncəsinə görə mümkünsüz bir şeylər istədilər, Allah təala onları verdi. Çünki Allah təalan bir sifət var. Əl-Vəhhab, nə deməkdir Vəhhab? Nəmətlərini təmənnatınız təmənnasız boş təmənnasız verən, qarşılıqsız verən Süleyman əleyhissəlam Rabbiq fiqli və habli mulkan nə dedi: "Ey Rəbbim, məni bağışla, mənə elə bir mülk ver ki, böyük bir mülk istədi. Nəticə nə idi? Böyük bir mülk. Hansı ki, Allah təala Süleyman əleyhissəlam elə bir mülk verdi ki, hətta quşları, vəhşi heyvanları belə, hətta cinləri, şeytanları belə onun xidmətinə vermişdi. Hətta küləyi onun xidmətinə vermişdi. Ona görə Bir kul hər zaman həya etməli deyil, Rəbbindən hər şey istəməlidir. Sən Rəbbinə hər şey qadirdir. Sən ondan istə. Ona görə də ən çox da nədir? Son günlərdə Ramazanın sonu ən gecə ən gözəl gecələrdir. Daha əhəmiyyətlidir. İbrət. Dua ilə ən son oruz səhərə qax, gecə namazına qax. Bütün ehtiyaclarını Allahdan istə. Həmçinin baxın Gözəl bir dua. Çoxları bu duanı istifadə etməz də, hansı ki ən önəmli dualardan birisidir. Allah təala Qurani-Kərimdə buyurub. Bəzən insan ehtiyaclarını unuda bilər. Hansısa bir şeylə istəyəcəyi də, onlar məsəl üçün yadına düşmür, unudub. Amma elə bir dua vardır ki, unutduğun və sənin üçün xeyir olan bütün dualar bunun içərisinə daxildir. Yəni özün istə, Allahdan istə, bir də əlavə ilə nəyi o duaların içərisinə? Əlavə ilə nəyi? Yəni peyğəmbərimizin duaları və bir də Allah təalanın Quran-Kərimdə buyurduğu dualar. Nə idi o? Rabbena atina Peyğəmbərimiz nə deyirdi? Allahumma Rabbena atina fi dunya, Allahum, ey Rəbbimiz, atina fi dunya hasenatan və fi axirəti hasenatan və qina azabən-nar, ey Rəbbimiz. Bizə dünyada da axirətdə gözəl nemətlər ver və bizi cəhənnəm əzabından qoru. Baxın, bu duanın içərisində unutduğun arzulanan hər şey daxildir. Dünyada hasenə nə deməyidi? Gözəllik Bütün xeyirlər, axirətə nədir? Bütün xeyirlər. Ona görə peyğəmbərimizin ən çox dediyi dualardan birisidir bu dua. Onu gəlinə qəlir. Rəbbindən istə bütün istəklərini və bu duanı da duaların içərinə qat. Allahım bizə dünyada da, axirətdə də gözəlliklər bəxş eylə, gözəl naimətlər bəxş eylə, sağlamlıq bəxş eylə və bizi cəhənnəm əzabından qoru. Həm bu duanı səcdədə eləmək olar. Ən möhtəşəm dualardan birisi, unutduğun, xatlamadığın bütün xeyirlər bunun içərisinə nədir? daxildir. Ona görə də mömin həmçinin dualarında Allah təaladan Firdevs istə, cənnətin ən yüksəyinisə. Peyğəmbərimiz buyurur ki, Allah təaladan bir şey istəyəndə Firdevs cənnətini istə, çünki o cənnət cənnətin ən yüksəyidir. Yəni mömin heç vaxt həyə etmə, sən Rəbbindən istə. Çünki o hər şeyə nədir? qadirdir. Görün Allah Taala nə qədər rəhimlidir ki, bizlərə xeyir mövsümü seçib Ramazan ayı. Və bununla da altana enir, bizlərin günahlarını bağışlayır və bizlərə cənnəti verir. Həmçinin gözəl zənd olma həyatın boyu. Həmçinin Allahla sadiq ol. Sən sadiqsensə, Allah da sənə qarşı sadiqdir. Sadiq olmaq nə deməyidi? Sid qürəylə onun vədinə inanaraq istəmək, inanaraq bağlı olmaq. Yəni baxın Kim Allahın qapısını döyübsə, Allah onu ümütsüz qoyubmu? Hər şeydilə qoymıyib. Nəyə görə Allahla sadiqsə, Allah təala ona istədiyini verər. Çünki o Rəhimdir, Rəhmandır. Allah təala onun əlindədir bütün xeyr, fərəc qapıları. Ona görə bir insan sid güreyli ilə Allahdan istəyirsə, sadiq olarsa, gözəl zənd olarsa, Allah təala da onun istəyini verər. Sadiq olmaq baxıb bu deməyidi. Sən də sadiq olu Rabbə qarşı. Onun buyruqlarını yəni yetir nə ilə? əzalarınla. əzalarla yerinə yetirmə nə deməkdir? namaz qılmaq, həmçinin oruç tutmaq, digər əməllər. sən Rəbbinlə sadiq ol ki, o da səndən sadiq olsun, sən istəklərini versin və səni fitnələrdən, vəladan qorusun və uca cənnəti sənə nail eləsin. ona görə də baxın, mömin həyatı boyu sadiq olmalı və xüsusilə Ramazan bitdi, hər şey bitdi mi? Xeyr. Baxın, bu gecə də tək gecədir. Gelin Allah'ın bu adıyla bu gecede dua edelim. Ramazan'ın son teravih gecesi bu gece qalxaq, tək gecədir. Peygamberimizin buyruğu Allah'ın güzel bir adı var El-Kafi. Ya Kafi ne demə idi? Qullarına kifayət edən. Yəni hər şeyə kifayət edən. Əleyhissallahu bi Kafi 'abda Allah quluna kifayət deyilmi? Sən Rəbbinə yönəl. Ancaq Rəbbinə yönəl. Rəbbin sənə kifayətdir. Əleyse Allahu bikafin abda? Nə deməkdir kifayət? Yəni Allah təala o qulunu, ona yönələnini öz himayəsi altına alır. Və buyurur: Əleyse Allahu bikafin abda? Allahdir quluna kifayət deyilmi? O kəslər ki, sənə qorxurlar başqa şeylərlə. Sən də ancaq nədir? Rəbbin sənə nədir? Kifayətdir. Və men yatawakkaləllahi fa huwa hasbu kim allaha təvəkkül edərsə Allah ona kifayətdir. Nəyə görə Allah təala sənə kifayətdirsə, səni bu adı altına alıbsa. Əleyhissallahu bikafin abdan ya kafi. Allahım ya kafi. İşlərimi sənə hal etmişəm. Və lillahi cunudus semawati vəl. Allahın o qədər əsgərləri var ki, göylər, yerlər, mələklər hamısının iniyər sənə yardıma göndərər. Və baxın nə deyir altta. Balə intesbiru. Əgər səbir etsəniz və tətəqu. Allahdan qorxsanız Və atəkə min fəvərəm hədə dərlə Allah təsa yardımlarını göndərər yumditkum rəbbuhum rəbbukun bi 5000 min mələiklə məsəvmin hansı ki bədər döyüşündə sizlərə 5000 dənə mələklə yardım etmişdi ona görə bir kul hər zaman Allaha möhtacdı bütün həyatında bütün işlərində sıxıntılar aradan qalxmasında ona görə insan evdən çıxarkən desə ki bismillah Allahın adı ilə təvəkkülə aləllah Allaha təvəkkül etdim Və la havla və la quwwata illə billah. Güc güdər sahibi odur. O zaman ona belə deyirlər. Hudita hidayət edildin, ukufita kifayət edildin, yəni Allah təala səni bu adla qorumağa aldı. Vuqita və qorundun və şeytan ona uzaqlaşar. Digər şeytana deyər ki, artıq bu insana hidayət olundan, kifayət olundan və qorunan insana necə təsir edə bilər ik? Artıq bitdi. Ona görə mömin Allah'ın güzel adlarıyla yalvarmalıdır. Tekçe indi değil, tekçe Ramazan'da değil, Ramazan'dan sonra da Peygamberimiz böyle diyordu. Elhamdülillah, le at'amela. Allah hamd olsun bizi yedizdiren, içizdiren, bize kifayet eden ve bize sığınacak veren. Ne kadar insan vardı ki onun sığınacağı yok, onun koruyanı yok. Ona göre bu adnan onun kapısından el çekme. Onun qapısında diz çök, Rəbbinə qarşı gözəl zəndə ol, təvəkkülündə sadiq ol, ümidində böyüsün ümidün. Allahu Təala ona ümid bəsləyənləri geri çevir çevirməz. "Waman yatawakkal 'ala Allah fa huwa hasbu." Kim Allah'a təvəkküləsə, Allah ona kifayətdir. Ona görə nə deyir? "Ən ində zanni 'abdibih." Qulun mənə qarşı necə zənn edirsə, mən də ona qarşı elə zəndəyəm. Baxın, bu ad həmçinin təvəkkülə kifayətdir. Yəni kim ona sığınarsa, sənəqəbdən Allaha sığınarsa, Allah ona kifayət edər və nə deyir? Qadja'a lillah likul şey'in qadra. Yəni Allah təala hər bir şeyin vaxtını təyin etmişdir. O vaxtında sənə təqdir olan vaxtında o istədiyin nemət sənə gələcək. Yəni Allah təvəkkül edən insan tələsməz, deməz ki, mən Allaha sığındım, təvəkkül etdim, niyə olmadı? görmürəm, yox. Deməli Allah sənə kifayətdirsə, Allah Tala bilir hansı vaxtda onun sənə gəlməsi sənin üçün xeyirdi, sənin xeyrinədir. Onu görə bəzən Allah Tala kulları imtahan edər ki, onun təvəkküldə sadiqliyini yoxlasın. Bəzən duasının qəbulunu gecikdirər ki, görərsən o təvəkkülü, Allaha bağlılığı tərk edəcək, qalbi qırılmış halda uzaq mı düşəcək, yoxsa əksinə daha da çox Allah'a bağlanacaq? Allah hər şeyə qadirdir. Ona görə də El-Kafi. Baxın. Allah ona deyir, qoluna kifayətdir. Bu adla çoxlu nədir? Dua etmək lazımdır. Ona görə mən işdə qələbə billah, yəni nəfsə ki, nəfsini Allahə xidmətə yönləndirərsə, yəni duaya, ibadətə Kafa Allah. Allah onun çətinliklərini aradan qaldırar. Baxın, aradan qaldırar. Ona görə də bu adla bu gecədə Allahə gəlin çoxlu nə niy edək? Yalvaraq. Bu gecə də nədir? Möhtəşəm bir tək gecədir. Həmçinin ya Vəkil, Allahım Vəkil adıdır. Yəni arxalanmaq, ey Rəbbim, ya Vəkil, Vəkilim, sən sən, ancaq sənə arxalanmışam. Bu gecə də bu dualın vaxtıdır. Sadiq insanların təvəkkülü hər zaman sadiq olur. Və Allah da buyurur, hər bir anınızda Allahı arxalanın. Allah təvəkkül, dili, Allah, təvəkkül yuhibbul, Allah təvəkkül edin. Qalbinizi anca ona bağlayın. O təvəqqələl alal hayy alladhi la yamut. Al-hayy, daimi diri, ölməyən Allahə təvəkküləylə. İnnal lahi yuhibbul mutawakkilin. Allah təala təvəkkül edənləri sevir. Baxın, bu ayə deyir, möminlər üçün nədir? Möminlərin, yəni vəsfini buyurur Allah təala Qurani-Kərimdə. Allah təvəkkül edənləri sevir. Və həmçinin bu adlan hər zaman da ya Vəkil, ya Vəkil. Evladımı sənə həval etdim. Yəni evladımı qoru, sənə təvəkkül etdim. Ruzumda sənə təvəkkül etdim, işimdə sənə təvəkkül etdim, sənə sığındım. Çünki təvəkkül insan imanını artırar. <təbəkkül> və alallahi fetevəkkəlu in kuntum mu'minin. Yəni möminsən isə Allahə təvəkkül etin, ona arxalanın, onun gücünə, qüdrətinə sığının. Və buyurur, o insan ki sadiq təvəkkül. Həqqi mənada Allaha bağlanırsa. Lə vənkum kuntum tetevkellun ala Allah, əciz haqqı ilə, sid güreylə Allaha qarşı gözəl zəndə olaraq Allahı arxalansanız, Allah təala sizləri ruzləndirər, necəki bir quş səhər yuvasından qarnı boş çıxır, axşam yuvasına qarnı tox qaydır. Amma nədir çıxır? Yəni çalışır. İşin ucundan nədir? Yapış. Ona görə də ki, kim bu dünyada uca Axirətdə də ən uca məqama çatmaq istəyirsə, bu məqama ancaq təvəkkülündə sadiq olanlar çatır. O kəslər ki, sadiqdilər, Allahla sadiqdilər təvəkküllərində. Hasbunallahu və ni'mal vaki. Allah bizə kifayətdir, ən gözəl arxalandığım odur. Baxın, bu deməkdir təvəkkül. Fə izə azəmta bir işə yapışanda fə təvəkkül aləllah. Allah təvəkkülə ilə. İnəllahu yəhibbul-mutəvəkkilîn. Allah təvəkkül edənləri sevir. Baxın, hər bir işində evdən çıxmamışdan əvvəl, işə getməmişdən əvvəl hər bir şeydə qəlbini Allah'a bağla. Fə intəvəlləu. Hətta disənə üz döndərsələr fəqul hasbiyəllah. Demə ki, Allah mənə kifayətdir. Ancaq Allah sənə kifayətdir. İn yansurukumullah fe la Allah size yardım etse hiç kimse sizi mağlup edebilmez. Ve in yahzulkum Allah size yardımsız koysa fe men lezi fe men yansurukum min Allah'tan başka kimse yardım edebilir ki. Ve alallahi felyetevakkalul mu'minun. Müminler ancak Allah'a tevekkül etsinler. Bakın ayetin sonu neyle bitti. Ona göre deyip insan evinden çıkarken tevekkül etsin. Her bir işinde Allah'a tevekkül. Və Ramazanla bitmir ibadətlərimiz. Ramazandan sonra da tamamlı olmalıdır. Rəbbimizə hmm. həm də olsun. Həm də olsun. Yaşamım davam edəcəyi, amma ə, həm bir dinləyicimiz var, onunla danışacağıq. Həm də ə, dünən bizə yazan bir dinləyicimiz var idi ki, "Nolar mənə də kömək edin. Səhərdən çıxmışam, iş tapa bilmirəm. İftara heç nə ala bilməmişəm, çörəyi də ala bilməmişəm." Həmin dinləyicimiz yazdı ki, "Allah sizdən də, xalqımdan da razı olsun. Dünən mənə çox köməkli olundu. Allah bir daha hər kəsin ruzusunu milyon qat artırsın." Amin, Sevindik. 7793 nömrəli Avanət idi. Nə gözəl, nə gözəl, gözəl. Həm də olsun. Bir də, eee, dinləyicimiz var idi, çöldə qalmışdı. Daha doğrusu maşında yatırdı uşaq ilə bir yerdə. Elvin. Hə. E, Elvinə də köməklik olunub. Yazıb ki, "Salamu alaykum. Başda sizə olmaqla hərəmə təşəkkür edirəm. Allah sizə razı olsun. Bu günü ef tutdum. Allah bütün dualarınızı qəbul etsin." yazıb. Allah razı olsun Allah yardım razı edən. Allah razı olsun yardım edən. Allah razı olsun. Yardım edən bütün insanlardan Allah mallarını 1 milyon artırsın inşallah. E, Allah başlarından töksün və Amin. E, Bir dinləyicimiz var, bizimlə danışacaq. E, alo, deyək, məni eşidə bilirmi hal-hazırda? Üsan... Hə, Qızılgül xanım. Qızılgül xanım? Bəli. E, Qızılgül xanım, necəsiniz? Çox sağ olun, yaxşıyam. Yaxşı olasınız. Amma təbii ki, nə qədər yaxşı olmaq olursa. E, övladınız xəstədə elə deyilmi? Elədir. Aha, elədir. E, nə oldu? Hə, Oğlumuz xəstədir. Oğlum xəstədir. Bir dəfə də əslində e, həyat yoldaşı danışdı, e, 10.000 manat məbləğ toplanıb Yaşar müəllim, amma ümumilikdə zənn edərsəm e, 40 minimiz qalıb. Elə deyimmi 40.000 manatımız qalıb? Hə. -hə. Buyurun, eşidərəm sizi. Hə. hə elə bilki oğlum qaraciyər xəstəsidir. Hə. Çox az mərtəbədə. Elə bilki onun xəstəliyi bax dəhşətdir də, dəhşətdir. Mən ana üçün çox Hı. ağırdır. Üzünə baxa bilmirəm. Hı. Üzünə baxdıqca ürəyimdən qara qanlar gedir. Olmur, baxmaq olmur. Onu ona elə belə kürdüzdən xahiş eləyirəm ki, mənim oğluma köməklik verəsiniz. Onu həyata qaytırırsınız. Onu pasteldən durğuzacınız. Pastel indi bu deyək, pasteldə yatır. Həç nə, heç nə. Mənim ana ona nə tər qulluq eləyirəm, nə tərsinə baxıram. Onun bir Allahdan başqa heç kəs bilmir. Hmm. İki dənə çörpək uşağı var. 1-ci sinif, 2-ci sinif. İki uşaq var. İndi hal-hazırda evdə pasteldə yatır. Ədəbə təsəssür edir. Hmm. Görsən gəlir qucaqlayır, ağlı, ağlayanda deyir ki, nənə niyə ağlayırsan? Deyirəm, balı ağlamıram. Gözümün yaşını silirlər. Aynən. Ataımız yaxşı olacaq, deyirəm, olacaq. Hmm. Bir də nə də kapılkalar vardı. Gəl deyər ki, aynən. Hmm. Bizim də pulumuz var. Bunları da qoy cinə. Qoy cinə, cinə ataya Alça çıxna o deyə yaxşı olacaq. Bu anaçun nə deməkdir? Köpük hmm. verir mənə köpük. Hmm. <laughs> <Allah şüfa> qansın, <laughs> <Daha> <gülüyor> <gülüyor> o uşaqlara başqa şey demirəm. O uşaqlarla bu evin içində bir-dən Allah bilir mən nə tər davranıram. Yedib yeyəndə soruşurlar ata haçan xəstə olar? Xat niyə xəstə? Həçən yaxşı olacaq, nə haçən yaxşı olacaq. <laughs> Era olacaq. İnşallah, inşallah, inşallah. İnşallah. Çöməklibircə. Biz olar ikimiz sizni belistə onu qaldıraq ayağa. Elə oğul deyilim. Bilirsiz nə tərdə. Amma özü çox əl tutub, çox, çox, çox evdən xəbər də olmur bu əl tutub. <laughs> İndi el tutan oğul var, o qhosteldə yat, qhostel qestəsində. Hmm. O uşaqlar, bilmirəm mən nə cavab verəm, nə deyim, nə eşitsin. Hmm. Eee ana, deməli ə, 56 min manat deyiblər, qaraciyər köçürülməsinə, yaşar mərim 6 min manatını həkim deyib ki, mən götürmərəm. Hə, 50 min. 50 min deyilib, 10 <laughs> min milyil... yox. <laughs> Oh, oh, ameliyatı 50 mindi. Ha. Min... olmuş bu yanı o yanı o malca sezabı hmm. onu da bilmiyorum. bin yığılıp 40 imiz kalıp. E, doktorun <laughs> adı neydi çok özür 15 16000 var. var. 15 16000 var artık Allah elhamdülillah <laughs> çok şükür. 15 16000 var. Ye, geriye ne kalır hocam? Vallahi. Şey, e, hekimi kim idi dedi? Bayağı Allah de... kömür dursun. Hekimi Mir Cəlal Həkim. Mir Cəlal Həkim, hə. Mir Cəlal Həkim deyib ki, e, 56.000 min, 6.000-ni mən götürməyəcəm. Sağ olsun. Allah razı olsun. Hər şey elədir. Allah kömək kimdən. Elədir. 15.000 yığılıb, 15-16.000 yığılıb, hocam. 35.000-imiz qalıb, arısı. 35-34.000-imiz qalıb. Elədir, elədir. Elədir sizə qurban olum, elədir. Allah eləməsin. <laughs> e, e, Eşat hə, oğlu Lanadı, Ana Ağlamaz. Eşat, Eşat. Eşat Ağabaloğlu Əhməd, ə, deməli qanaciyər xəstəliyinə nəzər çəkir və qanaciyər çatışmazlığı var. Çatışmazlıq İnşallah bu var. son Ramazan bu e, 2900 gecə Ramazan sonunu da gözəl bu əməllə bitirəli inşallah yardımlı eləyər. Necə ki inşallah, inşallah. Necə ki, Allah razı olsun xalqımıza, həvə balamıza yardım etdilər. Bütün məbləğ toplandı. Bəli. Hər kəs inşallah 1 manatdan da toplayırıq. Yəni 35 min insan 1 manatdan toplasaq o pulu artıq toplamış sayılırlar Allahın izniylə. İnşallah. i̇nşallah yardım edəcəyik Ramazan sonunu bu gözəl əməllə bitirəy. Son gecəyə bu əməllə girəy, yəni bu son tək gecədir. E, son Təravih gecəsidir. Son e, Səhura qalxacaq bu gecə. Bu gecəni də inanam yaxşı əməllə bitirəcəy inşallah. inşallah. Hər şeyin sonu gözəldir. Gözəl e, yəni sonunda Allah təala bütün nemətlərini verməsi üçün bizlərə istəklərimizə gözəl bu əməllə də Ramazanı bitirərik Allahın izniylə inşallah. Yardım edəcək inşallah. Edəcəklə. İnşallah bir ananı göz yaşlıq oymayın inşallah. Evladları da var ki də. Bir ananın gözünü silməyə belə qurban olmayım. Evladları var. Bax yaşar mənim həmişə deyirdi ki, daha çox soruşurdular bizdən anasını, atasını itirən insanlar ki. Ana-ata üçün neyeyim? Bax bir ananın göz yaşını dayandırmaq. Ən evet. gözəl sədaqə nədir? Yaxınlar üçün sədaqə vermək. İnsanı dünyasını, yəni o kəslər ki dünyada yoxdular, onlar üçün sədaqə vermək ən böyük savabdır. Bax bu gün həqiqətən e, Rəbbimiz Hamımızı gözəl bir imtahan elədi. Ramazanımızı gözəl əməllə bitirək. Bu bir imtahandır imkanlar üçün, bizlər üçün ki, kimin imkanı varsa, əlindənə gəlirsə, Ramazanı gözəl bir əməllə bitirmək, e, o uşaqla, o uşaqlar atasız qalmasın, o ana ağlamasın. İnanıram ki, hər kəs yardım edəcəkdir. Rəbbimizə həmd olsun. Yəni hər kəs 1 manatdan toplasa 35 min insan lazımdır. 35 min qəhraman lazımdır bizə. Ramazan ayının xətrinə, xətir, hörmətinə. Anacım, bizə evə əlaqə nömrənizi verin, canınız ağrımasın. Əvvəl bizə əlaqə. Bir dəqiqə, bir dəqiqə. Kartın nömrəsini deyə birinci. Hə, birinci kartı mı deyə? Yaxşı, ikinci kartı deyə. Kart istəyənlər var bizdən, Instagram-dan kart istəyənlər var. Kapital Bank. Kapital 50. Hə, yaxşı, birinci nömrəni deyirsə 050, aha. 050 378 55 08. A, deməli bu əlaqə nömrəsidir: 050 378 5508. Təkrar edirəm. 050 378 5508. Bir ananın göz yaşını dayandıraq, inşallah. Kapital Bank hesab nömrəsi. Ha, deyə bilirsinizmi yoxsa mən? Ha, deyəcəm. Deyə deyə. Deyirəm, deyirəm. 41 69 73 80 təkdir. A, tamam. 27 Aha. 40, ha ha. 77 47. Təkrarlayaq. 41 69 73 83, 88, 88 27, 27 40, 40 77 40, 47. 40, 47. Qapı çalır. Dinləyəcəm, soruşur. 41 69 73 88 Hı sonra 27 Hı. 40 40 77 47 47 Bir gecədə həvaya 30 min pul yığan e, bizim dinləyicilərimiz əminəm ki bu bir gecədə də 35 minə tamamlayar. Ramazan ayın xatirəsinə adı da din xahiş şey, elə ana adı da də desin. Də olsun Bu ananın göz yaşı qurusun, dalalar atsın dilindən, ata sözü əsti qalmasın. Amin, Amin. yığılacaq savaba. Sadəcə ana kartın kimin adındadır? Soruşur dinləyicilərimiz ki, ad da olsun da, çünki bəzən milyonlarla pul vuranda ad lazımdır. Ad nədir? Anacan, oğlunuzun adıdırmı kartda? Gələn gəlinin adıdır. adıdır. Ha, adını he, deyin, adfamilan deyin. De, deyin adını adını. adını. adını söylədin deyin. Olar, mən telefonu verəm ona. Mən onu danışa bilmirəm. Danışa bilmir. Ana <laughs> getməsən, sən getmə. Gəlinin adın... adı. Yo, getmirəm. Adı-familiyan deyindir, bir də sənin adı-familiyan adı dey adı deyin. deyindir. Gəlinin adını, soyadını dey ana. Səbinə Əhməd. Hə. Səbinə Əhməd. Hə. Bəli, əhməd Səbinə Əhməd. Hə, səbinə soyadları əhməd, belədir. Bəli. Çünki Elşad Ağaboğul Ağabala oğlu Əhməd. Soyadları bəli, belədir. Səbinə əhməd. əhməd Səbinə Əhməd yoldaşının nömrəsidir Elşadın. Ə e, son olaraq nə isə demək istəyirsən Muanacan bax 300 manat bir dinləyicimiz göndərdi indi bu dəqiqə Allah razı olsun ondan. Allah razı olsun. 50 manat da bir dinləyicimiz göndərdi. Allah Allahım razısı qalsın. 0851 göndərdi. 500 manat da həvaya göndərmiş təmin oğlan. İndi də 300-də sizə göndərsin. Allah razı olsun. Ol. Amin. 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 Halal olsun sənə 0851. Dualarım onlarla. Bizim, bizim, bizim aparıcımız Könül Muxtarova da dinliyir, deyir ki, kart mən də atacağam gücüm çatandan. Hal-hazırda Ülviyə dinliyir bizi. O da deyir gücüm çatandan atacağam. Çox sağ olun. Ana cansın. Son olaraq nə demək istəyirsən? Sözs əndə. Nücə, son olaraq nə söyləmək istəyirsən? Çünki sağollaşmaq istəyirəm səninlə ana. Son olaraq Bə, nə deyirəm ki, mənim müftisətimə səs verənlər nərimə qurban olaram. Başlarına dönərəm. Mənə kömək el eləyən adamlara bu Ramazanın xatirə hürmətinə çox minnətdaram. Baş əyirəm. Allah razı olsun. İnşallah yardım edəcəklər, inşallah. Olsun. Çünkü bu Ramazan sonunda biz 2 3 ailelense sevindirdiği diğer e, dinleyicilerimiz de i̇nşallah, i̇nşallah, İnşallah bu da olacak Allah'ın izniyle. Biz de sevinir. İnşallah. Sevinize inşallah. Narahat olmayın. Allah'ın izniyle güzelce inşallah. Ramazan'ı güzel bir ile bitireceğiz biz. Kartın e. nömrəsini yazdın, dedik kartın nömrəsini. Bir də deyə 20 manat bir dinləncimiz göndərdi. İnstagramda şanlar. da yazmaq istəyirlər, amma Instagramda dinləyənlər yazsınlar. Bəli, yazıblar Səbinə Əhməd, bəli yazıblar kartı. Səbinə Əhməd, 2 manat atdım yazan dinləncimiz var. Taksi sürücüsü deyəm 2 manat atdım yazan var. 2-3 manata gücüm çatdı. Sədaqənin, sədaqənin böyük oxu olmaz. Hamımız 1 manatdan atsaq 35 min insan artıq o Pul toplandı. Hava üçün pul toplandı. Bəli, o bitdi. Hava üçün. Havaya biz hardasa 29-30 min pul toplandı. toplandı. Bəli, hava bitirdi. Ayaq üçün onun alınacaq bir nəsə var idi, rezindən. O da düzəldi. O da, Hı, o da Allah razı Azı olsun, razı olsun. Ol. ona də yardım edənlərdən. Eee, təkrar edirəm. Kart isteyirlər, hocam. Təkrar edim mi? <laughs> 050 Eee, ay, yox, bu əlaqə nömrəsidir. Kartın nömrəsidir. 4169 <laughs> 7288 Sonra 2740 2740 7747 47 7740 47 belə 7747 7747 Təkrarladım 41 69 73 88 27 40 77 40, 47, 47, 47, 47, 47, 47, 47, 47. Əminəm ki, hər kəs alından gələn köməkliyinə olsa edəcəyik. Biz də hər zaman hocamla birlikdə nə gücümüz çatırsa biz də əlimizdən gələni atırıq. Bəli, Ramazanın ən gözəl ibadətlə bitirəcəyi inşallah. Eləsiz olmaz. Sizin çünki e, atdı, yəni 1 manat belə olsa, atdığınız o 35 minin toplanması deməkdir. Özlərinin əlaqə nömrəsi. Bəlkə kimsə ziyarət etmək istəyir. Mən bir də ziyarət edim deyər. 050 378 5508. Düşməz, qalxmaz bir tək Allah. E, Ana da dedi ki, vaxtında dağ kimi oğul idi, hamıya kömək edə bilən oğlu idi. İndi yatağa düşüb Yəni bu sənəyə bəlkə də bizi də nədənsə sığ ortalayan elədim. Həm də ki hocam? Ramazanın sonu gözəldir ki, Rəbbimizə həm də olsun ki, Ramazanın sonunu bununla bitirdik. Bu həmçində Rəbbimizin bizlərə, bizi duyanlara imkan olanlar üçün imtahanıdır ki, Ramazanın sonunu bu gözəl əməllə bitirin ki, Ramazan ə, gözəl olsun. Sədaqə Allah dərgahında yaxşılıq ən gözəl əməldir və orucu da bununla bitirmək, inanaram ki, bu həm orucun qəbul olmasına, həm istəklərin qəbul olmasına, həm duaların qəbul olmasına Ən böyük səbəbdir ki, hər bir şey sonluğa bağlıdır dinimizdə Baya. və düşünün, eee, bu gün eee son tərəvh və son səhəri də bu gözəl sədaqə ilə bitirəcək. Sabah artıq inanıram ki, o məbləğ toplanacaq və göz yaşları olmayacaq. Ancaq İnşallah. o insanlar üçün nə olacaq? O gözəl ananın, evladın dualar qalacaq. 10 14 50 manat göndərdi. 100 manat göndərən dinləyicimiz 66 22. Hocam bu dinləyicilərimiz özdə hər dəfə səslənəndə pul, pul atırlar. Allah, Allah razı olsun. Razı bir də nömrəni təkrər eləndilər, xahiş eldilər. E, kartın nömrəsini. 10 manat atdı bir dinləyicimiz. Allah razı olsun ondan. Da İnstagramda kar. da çoxdu göndərəndə nömrəni təkrər eləməyi xahiş elirlər. Mobil nömrə yoxsa kartın? Yox, kartın, kartın nömrəsini. Kapital Bankın nömrəsini söyləyirəm. 0 41 69 73 88 27 40 77 47. Təkrarlayıram bir də ha. Səbina Əhməd bəli. Səbina Əhməd bəli. 41 69 73 88 27 40 77 47. 5 manat atdım yazdı bir nəfər. Biri də deyir ki, "Hocam, e, doğrundan da e, mən öləm anamın e, anam üçün sədəqə versəm, bəli, yəni anamın bəli. ruhu şad olar mı?" soruşub bu, bu oğlana. Dünyasının köçən üçün ən gözəl Hı. əməl nədir? İki əməl var, möhtəşəm. Birinci dua etsən ki, "Allahım günahlarını bağışla." Bir də onun yerinə sədəqə verirsən. Bu sədəqəni niyyət edirsən ki, "Mən bu sədəqəni edirəm anamın yerinə, atamın yerinə və ya hər hansı bir yaxın yerinə." Onun savabı axirət dünyasında birbaşa ona yazılır. Üstəlik bu sədəqə Hər bir insanın səlfi var, ola biz onun günahlarının bağışlanması üçün səbəbdir. Düşün bir, o valideynlər ki, hər hər günahsız insan yoxdur. Cən o sədaqə ilə bəlkə bu gecədə onları sevindirdin. Allah təala onların bütün günahlarını bağışladı və qəbrlərini nur elədi və cənnət bağçası elədi sənin sədaqənə görə. Sənin sədaqənə. Bəli, bə. sənin sədaqənə. Sədaqə ən çox əməldir ki, peyğəmbərimizin ən çox sevdiyi əməldir və xüsusilə İslamda ən tanınmış əməldir ki, insan yaxınları əvəzinə soruşurlar ki, mən atam, anam əvəzinə deyək ki, dünyasını dəyişən sevdiyim əvəz nə edə bilərəm? Ən gözəl sədaqə və niyyətin olur ki onun yerinə qəlbində niyyət tutsan Allah mən bu 5 manat 10 manatı atamın anamın yerinə onun savabı ona yazdır sənə də yaz Allah o qədər kərimdir ki sənə də yazır çünki sən bu əməli edirsən və üstəlik valideynlər üçün bundan böyük yaxşılıq yoxdur Allah dərgahında ay nə gözəl ay yaşanmalı baxan sahilərdən birisi Abdullah Məmmərik alimlərdən birisi yol gedərkən baxın Hı -hı. bir misal çəkib bu e, nə qədər əhəmiyyətlidir yol gedərkən biz yol gedərkən yoldan daşları təmizləməyə, insanlara əziyyət verişə təmizləmək səwabdır. Təmizliyir deyə bu atamı yerinə, bu anamı yerinə deyirəm. Deyirəm ki, atam anama səwab qazandırıram. Hətta o balaca əməli belə ata-analarını yerinə edərdilər ki, onlar dünyada yoxdular, hətta dünyada olsa belə. Bir insan deyir, atam sağdır, onun yerinə edə bilərəm. Əlbəttə edə bilərsəm. Amma ən çox kimlərin ehtiyacı var? Dünyada değillər. Onlar bizim duamızı gözləyirlər və bizim verdiyimiz sədaqəni gözləyirlər. Yeah. Deməli bax hər zaman soruşurdunuz. Rəhmətə gedən ata-anam üçün nə edeyim? Bax bu bir fürsətdir. 20 manat atdı. 95 36 5 manat atdı. Bir dinləyiciimiz var. 30 manat, maşallah. 58 manat. Instagram-dan ay, görürəm. Burdan 8 manat atan var, 50 Allah manat atan var, olsun. 5 manat atan var, 10 ya manat atan var. Olsun. 40 manat atdı bir dinləyiciimiz 85 96. Mən də taksi sürücüsüyəm. Gücüm e, 3 manata Allah çatdı. Allah səndən razı olsun. Allah dərgahında sədaqənin çoxu azı yoxdur. Əksinə sədaqəyə verən insan üçün bir fayda qeyd edeyim. Sədaqə verən insan deyil şey, şeytanla mübarizədə qalib gəlir. Mm -hmm. Şeytan dedi ki, "Vermə, vermə, kasıb olacaqsan, vermə. Sən verirsən və həmincə baxın, sədaqənin faydasından sədaqə verən insanın imanın sadiqliyinə dəlildir. Nəyə görə? Allahın vədinə inanır, onu verir. Verməsə deməli nə olur? İmkan ola qorxur. Şeytanı vədinə inandı ki, onsuz da geri qaytmayacaq, verməyə kasıb olacaqsan. Mm -hmm. Amma bunu verən insan Allahın vədinə inanaraq verdiyi üçün deyirlər ki, imanın sadiqliyinə dəlildir. Mm -hmm. Allahın vədinə inandın. İnnal la ye'dukum Allah tə məğfirət vəd edir, şeytan nə vəd edir? İnnen şeytana ye'dukumul fəqr. Şeytan səfəğlik vəd edir. Hansı vədə inanmaq meydanında axı burada insanlar özlərini göstərirlər. Üstəlik sədaqə verən bilsin ki, mütləq əvəzi qaydadacaq. Onun qaytarmağı kim vəd edir? O cərrəbimiz vəd edir. Mütləq onu qaytaracaq. 5202 100 manat göndərdim yazdı. Allah razı olsun. 9292 1 92, məbləğ yolladım yazdı. Demədi məbləği. 9 manat göndərdim yazdı. Bir dinləyicimiz, gücüm çatandır. Budur. Allah razı olsun. Eee 1 manata gücüm çatır. E, olsun. Allah razı olsun. Allah razı olsun. Biz dedi axı 35 min insan. Həli. Hər insan 1 manatdan keçirsə, artıq toplanır pul. Amma insan var çox keçirir. Hamısını yerinə keçirir. <laughs> Bəli. Allah, Allah razı olsun. olsun. Son dəfə kartın nömrəsini söyləyirəm, kart isteyirlər. Kapital Bank. Ə, 41 69 73 88 27 40 77 47 Kapital Bank Səbinə Əhmədin adınadır, yoldaşın adınadır. Elşad Qaraciyər çatışmamazlıqdan əziyyət çəkir. Ə, deməli, eşitməyənlər varsa, 56 min manat pul istəmişlər. Mircəlal doktor deyib ki, 6 minni mən keçirəm, almayacam. 50 min manatın 15-16 min manatı birinci çıxışlarında toplanmışdı. 35 min, 34 min manat qalıb. Ana ağlayaraq səsinə eşitmək üçün. O ananın duası yetərdi. O ananın duası yetər o insanlara ki, o ana dua edir, göz yaşları tökər. O ananın duası yetər insanın valideynləri üçün və xüsusən dünyada olmayan valideynlər üçün. Həcə bir dəş bir şey soruş. Məsələn, çün biləndə ki, məsəl anamda bir xəstəlik var və atamda bir xəstəlik var. Sədəqə onu dəf edə bilərmi? Şəfa ola bilərmi? Peyğəmbərim sallallə buyurur, deyir, xəstəliklərinizi sədəqə ilə müalicə edin. Bunu Resulullah buyurur. Yəni üstəlik də müalicə edin. Bir var qorunmaq üçün səbəbidir sədaqə, bir də var ki, xəstəliklərdən qaldırmaq üçün. Ona görə də sal ilə hər zaman kim xəstələnəndi, xəstəlin ən gözəl müalicəsi nədir? Sədaqə verərdi ki, o dərman təsirli olsun. Yəni aldığı müalicə təsirli olsun. Çünki şəfa verən uca Allahdır və üstəlik bəladan qorunmaq üçün, müsibətdən qorunmaq üçün imanın sadiqliyi və ən çox, baxın, imkanının zəif olmasına baxmayaraq ən çox sədaqə verən kim idi? Resulullah sallallahu əleyhi və səlləm. Əlində nə olsun sədəqə verərdi. Evinə gələrdi, nə var, çörəy var, onu da götürsə sədəqə verərdi. Ay Allah. Yəni baxın nə qədər Allah dərgahında o qədər nədir, əhəmiylidir və inaram ki, inşallah bu yaxşılığı, bu Ramazanın sonunu gözəl sədəqə ilə bitirəcək. E, həm ibadətlərimizin qəbul olması, həm günahlarımızın bağışlanması, həm də istəklərimizə nail olmaq üçün Ən gözəl nədir fürsətdir, fürsətdir. Həm də olsun bu da sonuncu tək gecə. Düşün, sonuncu tək gecəyə girir. Və üstəlik sonuncu səhər, sonuncu tərəvəh namazı. Altı nədir? Hı -hı. Xitamuhu misk. Yəni Hı -hı. hər bir şeyin də sonu dey misk müşk qoxuludur. Fa fi zalika fal yatanafasul mutanafisun. Çalışanlar da bunun üçün çalışsınlar. Yəni cənnətün çalışsınlar. Xitamuhu misk. Yəni yarışmanın sonu nədir? misk müş qoxusu müşdür deyir. Yəni nə deməkdir? Nə mənada ibadətləri gözəl bitirirsən. Və ən gözəl ibadətlə bitirirsən, sədaqə ilə bitirirsən. Dinləyicilərimiz Allah razı olsun. Baxın, Instagram-da baxıram, 50 manat yazan var. Maşallah, hamısının Allah malına, mülkünə bərəkət versin. Hocam, bir dinləyicimiz yazır ki, sırf sizin sözünüzə görə rəhmətə gedən ata məçin bir məbləğ yolladım. E, və Amerikadan yazan bir dinləyicimiz var. E, deyir ki, Sabina Ahmad deyə yazsınlar, əməliyyat uğurla başa geçin Allah razı olsun sizdən də. Sabirən yani, ənə yazamı kartın üzərində Sabina Ahmad gedirdi. Pul keçilənlər bilirlər. Ahmad, ha -ha. İnşallah yığılacaq Allah'ın izniylə Ramazanı inşallah. bu gözəl əməllərlə bitiririk. Ben Həm də olsun Rəbbimizə ki bizlərə belə gözəlliklər bəxş eləyib. Amin. Üsən kartın nömrəsini e, soruşan dinləyicilərimizə də tək-tək cavab verirəm. E, WhatsApp-dan yazarsan. Həcəm e... Rəbbimizə şükürlər, şükürlər olsun. olsun. Ona görə də e, bu gözəl əməllərlə Ramazanımızı bitiririk. Baxın ona görə ee insan hər zaman yaxşəməllərini artırmalıdır, dualarını artırmalıdır və həmçinin asa rabbuna en yubdilana khayran minha. Hər zaman ümidli olmalıdır. Allah da daha xeyrilisi ilə əvəz edəcək. Bu ayə deyir, hər bir insanın qəlbində olan, yəni e, arzusuna çatmayanların həsrətini söndürür. Asa rabbuna en yubdilana khayran minha. Rabbimiz bundan daha xeyrilisini bəxş edəcək. Ümidlə Yəni bir şey itirmisənsə əvəzini Allah Tala verəcək. Yəni bir şey nail olmamısan, yenə onu əvəzini verən kim uca Allah Tala. Allah Tala səndən bir şey götürübsə, orada bir hikmət vardır. Bir şey veribsə, orada bir hikmət, rəhmət vardır. Ona görə Rəbbinə şükürlə və səbirli ol. Allah təala nədir? Hər şey qadirdir və buyurur ki: "Vasəriu". Baxın, bu ayə çox əhəmiyyətlidir. İstərsə sadəqə olsun, istərsə namaz olsun. "Vasəri ila mağfiratun min rabbikum və cənnətun, ardhuhəs samawatu vəl-ard, uiddət lil-muttaqin". Yəni ki, Allahın bağışlanmasına və o cənnət ki, onun genişliyi yerlər, göylər qədərdir. Ona dey tələsin. Hmm. O dey Allahdan qorxanlar üçün hazırlanıb. Nə deməkdir Allahdan qorxanlar? Buyruqları yerinə yetirənlər, günahlardan çəkinənlər. Deyir ki, baxın, səryu, tələsin. Niyə? Ölüm gözləmir. Bəli. Yəni bu gün fürsətdir, imkanın var. Ananı sevindir, yardım eylə. Estəmirəm, çox üzülürəm. Bu... Bir dinləncimiz var. Bizə deyir 18.12 Ülviyə, deyir ki, 300 manat indi bu dəyə yolladım. Allah razı, Allah razı olsun. 300 insanı səna. elə bir ki, əvəzi doldu. Baxın, 300 insan əvəzi doldu. Deyək ki, nəyə görə qadan ətub sabah tövbə edəcəm. Sabah bəlkə həyatda olmayacaq. Sabah yardım edəcəm. Bəlkə sabahə yetişməyəcəy. Sabah gəlməyəcəy. Uzun-uzun vədlərlə özümüzü neynəyə aldatmaya. Bu gün hansı ki, əməl edə bilirsə, onu edək. Baxın görün, gözəl bir fayda. Baxın. Çünki insanın bir yaxşı əməldə gecikməsi onu neynəyə bilər? Cənnətdə girməsinə, gecikməsinə səbəb ola bilər. Baxın deyir ki, əssuna bihdiyan bir nəfər xarajla minal yemen yəməndən çıxdıq peyğəmbərimizin yanına hicrətə gəlirik mühacir olara yəni rəsulullahın şəhərinə gəlirik ona bəyət edəcək və mədinəyə çatmamış bizə dedilər ki deyir 5 gecə əvvəl peyğəmbərimiz sallallahu əleyhi və səlləmdi dünyasını dəyişdi 5 gecə bizi peyğəmbərimizə sahabi olmaqdan məhrum elədi deyir 5 gecə əvvəl tez gəlsəydi O şərəfə nail olacaqdı. Resullaha görəcəydi. Amma 5 gecə məni oldu. Yəni insan nə qədər həyatdadırsa, yaxşı əməlləri artır. Bəlkə də bu gün edəcəyimiz bir əmel bizi cənnət ehli edəcək və həmçinin bir yaxşı əməl bizi etməməməmizə görə bizi cənnətdən uzaqlaşdıra bilər. Və buyurun ki, kullu nefsin zaiqatul maut. Hər bir insan ölümün dadadacaq. Ölümü və nəblukun bişrru vel xeyr fitna. Sizləri şər ilə xeyrlə imtana çəkərik və ileyne turcaun siz bizə qayıdılacaqsınız. Ölüm elə bir acıdır ki, onu hər kəs dadmalıdır. Mömin, mömin olmayan, peyğəmbər, peyğəmbər olmayan hər birsə heç kimsə əbədi qala bilməz. Həmçinin ölüm deyil son deyil, başlanğıcıdır. Yeni həyatın başlanğıcıdır. Ona görə ölüm bir insan üçün vaz olarak da kifayətdir. Baxın. Vestəinu bis sabr və səla. Həmçinin namazla səbrlə Allahdan yardım diləyin və <laughs> inəllə kebîratün illə alal xaşiin. O Allahdan qorxanlardan başqasına ağır gələr. Bu dünya əkin yeridir. <laughs> biçim yeri deyil. Bu dünya imtihan yeridir. Cəza yeri deyil. Bu dünyada biz nə əkiriksə qəlbimiz qəbrimizi onu görəcək. Həmçinin yaxşı əməl üçün nə deyirlər? Qəbrin sandığı, toplayırsan o gözəllikləri, yaxşı aməllərlə, sədaqələrlə, yardımları, o gün qəbrə gedəndə o qaranlıq qəbrini nurlandıracaq. Həmçinin dünyasını dəyişənlər üçün böyük günədir, fürsətdir. Ona görə də yaxını itirmək müsibətdir, bəli, mal-mülkün azlığı müsibətdir, bəli, ola bilər, amma insan səbrlərsə bu imtahandan keçər və imtahandan keçərsə xoşbəx olur və bundan da ancaq necə keçməyə olar? Əlbəttə ki, yaxşı əməllər artırmaq, uca Allahdan yardım diləmək və onun gücünə, qüdrətinə inanaraq ona yönəlmək. Allah təala hər şeyə qadirdir. Bu gözəl günlərdə əməllərimizi artıraq, yaxşı əməllərimizi başında nə gəlirsə sadəqə. Gə, Wucuhu yawma id-nadirah ila rabbiha nadirah, o günkü düzlər parlaq olacaq. Onlar Rəbbinə baxacaqlar və cənnətdə ən gözəl nemət nədir? Uca Allahın o gözəl cəmalına baxmaq, tamaşa etmək. Bunu nail olanlar kimlərdir? Yaxşı əməl sahibləri və xüsusilə də Allah tərəfin ən sevdiyi əməli edən sədaqə, yardımlaşma. Allah üçün ən sevimli əməl hansıdır? Bir insanın ürəyinə sevinç daxil etmək, sıxıntını aradan qaldırmaq. Onu gördünüz nədir? O əməldə insanlar gəlin, bu gündə nə edəyək? Artıraq. Sonumuz gözəl olsun. Va qadimna ma amilu min amelin. Maqbunlardan da olmayaq. Va qadimna ila ma amiluma. Va qadimna ila ma amilu min amelin fec'alnahu haba'an mansura. Demək ki, onlar etdiyi əməllərlə Allah dərgahına gələcəklər, amma onları sonra toza çevrilmiş görəcəklər. Niyə? İnsan qiyamət günü gələcək Qiyamət günu ona əməl dəftəri kitabı veriləcək və görəcək ki, namazı, digər əməlləri yoxdur, salih əməlləri yoxdur. Deyəcək, "Ey Rəbbim, bu mənim kitabım deyil, çünki mənim savablarım var idi." Ona belə deyiləcək. "Sən Rəbbin heç bir şey unutmaz. Sənin əməllərin getdi, niyə getdi? İnsanlara qeybət etdiyin üçün. Qeybət etdiyin üçün bütün əməllərini səndən aldılar, nə etdilər? Başqalarına verdilər." Ona görə mömin nə qədər həyatdadırsa tövbə etməlidir. O tub ila Allah cəmiən eyühel möminun ey möminlər, ey iman gətirənlər Allahə tövbə edin bəlkə bununla nicat taparsınız. Onunca bir insanın ən xeyirli, ən sevincliyi gün hansıdır? Allahə tövbə etdiyi gün. Baxın, tövbə etdiyi gün idə təbəl əbd bir qul tövbədərsə nə edə mədən onu cari belə çağırar inna fulənə o insan Allahla əlaqəsini islah elədi. Baxın, Allahla əlaqəsini islah elədi, Allahla əlaqəsini düzəltdi. Tövbə də insan üçün gör nə deyə? Ona görə də de, qulülhamdülillah. Demək ki, Allah həmd olsun. Vəl-əksərum la yaqilun. Amma insanların çoxları bunu bilmirlər, düşünmürlər. Allah Təala bizlərə bu qədər gözəl nimətlər verib. Həmçinin baxın, və iz qulnə lilməlaikə tiscudū li-ədəm. Fəsəcdū. illa iblise ebe ve stekbera ve kâne minel kâfirin. Allah Teala meleklere böyle dedi. Usçudu li Adem'e, Adem'e secdedin Fesecedu, Adem'e secde ettiler. Ancak iblisten başka o tekabüllüğü gösterdi. Ve istekber heddini aştı. Ve kâne minel kâfirin. Ve bununla da kafirlerden oldu. İblis Allah'ın emrine karşı geldi. Adem'e secdeye itiraz ettiği için Allah'ın rahmetinden kovuldu. İblisin halını düşünsək, İblisin halı bəlli. Ona görə biz namazı tərk edənin halı necədir? Həqiqətən təəccüblü deyilmi? İblis Adəmə səcdə etdiyini inkar etdiyi üçün qəbul Allahın rəhmətindən qovuldu. Bəs Allah namazı səcdəni tərk edən Allahın səcdələrindən nəyə imtina edir? Allah bununla birbaşa yenə rəhimli rəhmliyir, mühlet verir, hər gün qullarını tövbə etməyə çağırır. Rəbbimiz bu qədər nədir? Rəhimlidir. Vasbir alame asaba. Sənə baş verənə görə səbirlə ol. Inna zalika min azmin umur. Səbirlə olmağın əzmkarlığıdır. Çünki bu dünyada biz Allahın qədəri ilə yaşayırıq. Onun təqdiratı ilə gəzirik, dolaşırıq, hərəkət edirik. Başımıza gəldiyimiz xəstəlik Allah tərəfi təqdir edibsə, biz ondan çəkinə bilmərik. Ölüm bir insana gəlibsə, heç kimsə ölümə mane ola bilməz. İnsan bir vəzifəsini itiribsə, deməli itirməli idin. Allah belə təqdir edibsə, onu heç kimsə sənə verə bilməz. Ona görə də hər zaman Rəbbinə güvən. Səbirli ol. Baxın peyğəmbərimiz sallallahu əleyhi və səlləm də nə qədər əziyyətlər düşür oldu, amma bununla belə nə inadı səbirli oldu. Mömmünün həyatı baxın belə olmadı. Həmçinin düşünməlidir ki, məyəl fizmin qaulun illə lədayı rəqibun atid hər danışdığı bir şeyə görə onun əməllərini, sözlərini yazan mələklər vardır. Mələklər nə edirlər? Yazırlar. Etdiyi əməlləri, hətta dediyi sözləri, istər yaxşı söz olsun, istər pis söz olsun, yaxşı söz yaxşı dəftərində, pis söz pis dəftərində. Və bütün bunlar sənin ölümündən sonra da qalır düşünür o zaman əməllərini bu gündən yaxşı əməllərlə doldur. Lə tədrə, lə illəhullahu yihdithu ba'd zalik əmrə. Sən bilmirsən, bəlkə bundan sonra Allah Taala həyatında gözəlliklər bəxş edəcək. Bəzən insan daralır və elə zənn edir ki, bundan çıxış yolu yoxdur və sonra Allah Taala dan fərac gəlir. Axı biz pis düşünmüşdük. Nə oldu? Bəzən insan yaxşı düşünmür və yaxud da ki Başıma xəstəlik gəlib və ya problem gəlib. Bundan xilas ola bilməyəcəm və sonra nə edir? Xilas olur. Onu görsən Rəbbinə güvən və heç zaman, heç zaman ümütsüz olma. Qalə Rabbi inni wahana'l azm minni və ishta'ala ar-ra'su shayba. Dedi ey Rəbbim, sümüyülərim köhnəlib, yəni qocalmışam, saçım ağarıb. Bütün səbəblər Zəkəriya əleyhissəlamın önündə dünya müddətinə görə, ölçüsünə görə bitib. Yaşlanmışam, saçım ağarıb o vaxtı evlad təmniy etmişdi. Bütün yollar bağlıdır. Yəni yaşlılıq, qocalıq, saçın ağarması, həyat yoldaşı artıq qocalıb, elə bir hal ki, evlad dünyaya gətirmək durumunda deyil. Hardan ola bilər ki, bu maneələr önündə maneələr aşıla bilər? Zəkəriyyə əleyhissəlam amma bilirdi ki, Allah hər şeyə qadirdir qəlbindən bütün səbəbləri sildi atdı. Səbəblərə güvənmədi. Anca Allahın qüdrətinə güvəndi və Allahın qüdrətinə qəlbini bağladı. Dərhal cavab gəldi. Ya Zəkəriyyə. Ey Zəkəriyyə, inna nubəşşiruke bi gulamin ismuhu Yahya, bi səni Yahya adında bir oğlanla müjdəliyirik. Baxın kim Allahla yəqinliklə muamələ edərsə, Allah ona möcüzələr gətirər qarşısına. Allah hər şeyə qadirdir. Və həmin kimi bu ayə: "Və kulluhum atəhə yawməl qiyaməti fərdən." Hər kəs fərd olaraq, tək olaraq qiyamət günü Allahın huzuruna gələcəksiniz. Tək olaraq nə deməyidi? Yığdığın mal-mülk yox, vəzifən yox, işin yox, ailən yox, ancaq sən, Rəbbin və əməllərin. Ona görə başqa bir şey yoxdur. Yəni tək olaraq. Hər şey bu dünyada qalır. Onu görə müəmin yaxşı keçirməli gününü. Allah dərgahana gözəl getməlidir. Qalilən mə təşkurun amma şükredənlər necə də azdı. Şükredənlər həqiqətən nə qədər azdı. Salihlərdən birisi bir gün bir nəfərin yanından keçir, saçı yox, baras xəstəliyi, yəni dərx xəstəliyi, Əli şikəst, gözü kör, ayağı işləmir və deyir ki, elhamdülillah afani Allah Teala mənə elə bir afiyət bəxş edib ki insanlara vermədiyi nemətləri mənə verib. Baxın. Öz deyir hansı əməlləri sənə verib ki Allah Teala. Ey vayhək, sus, vayl olsun sənə. Allah mənə onu zikr edən dil verib, ona şükr edən qalb verib və elə bədən verib ki o bəlalara səbirleyim. Çünki insanların çoxu neməti elə qəsd edir ki Nəmət varsa, deməli şükür ancaq ona görə şükr etməlsən. İstədiyin mini var, istədiyin avtomobil var, amma Allah təala dilinə görə şükr etdinmi? Qalbinə görə şükr etdim ki, o qəlb Allahı tanıyır, ona ibadət edir. Ona görənədi. Rəbbimizin nə qədər nimətləri var. Bəzən biz nə edirik? Bunları düşünmürük. Allah təala bizlərə nə qədər ruzlar verib, nə qədər nimətlər verib. Allah sonumuzu gözel eylesin, amin, Ramazanımız tek değil bütün hayatı boyu günümüzü Rabbimiz güzel, hayırlı, bereketli eylesin. Amin, amin. amin. Ee, Yaşar teşekkür etmeyi isterim bizi dinleyen bütün taksi sürücülerine, valla yüreğinize heyrana Allah razı, olsun, Allah razı olsun. Allah razı olsun. İnanın o kadar çok taksi sürücüsü, 2 manata gücüm çattı, 3 manata gücüm çattı, 5 manata... Allah ə, min bərəkətli eləsin ruzunuzu, amin, başınızdan amin. töksün. İnşallah o qədər, o qədər bol ruzunuz olsun ki, özlə utçana sıxla yazırlar ki. Heç sıxmaq lazım deyil. Buna deyim. gücüm çatdı. E, Yox, yeah, heç. Allah dər yahında onun çoxu azı yoxdur və peyğəmbərimiz sallasa sizə bir gözəl bir fayda verim. Baxın deyək ki, bir insan Hı -hı. o sədaqəni min tibi qalbi, yəni pak ürəyi ilə verirsə Allah Təala onun sədaqəsini artırar, artırar, artırar deyir. Uhu dağ boyu edər. Bəli. <laughs> uhu dağ boyu neçə kilometrdir, hündürlüyü bilmirsiniz. Məddəyə gedənlər bilirlər. Allah dərgahında sədaqəyənin azı çoxu yoxdur. Bəli. Baxın, artırır, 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 artırır. Sən bilmirsə nə qədər, 6-dan 700 daha çox-çox artırır. Hıh. <laughs> Sən əsas nədir? Min tib-i nəfs. Yəni pak ürəyi ilə verir. Sənin min qəlbindən Allah razını qazanmaq üçün verir. Aynen. Ona görə Allah dərgahında demək olmaz ki, bu az verdi, bu çox verdi. Demə, çox verdi, deyilmi hocam? Eee kimlər ki indi oruç tuta bilməyiblər, elə dedilər ki, tuta bilmirəm, alınmır, amma nəsə eləmək istəyirəm. O zaman buyurun, gözləyirik. Nəsə edə bilərsiniz, baxın. O zaman mən də Kapital Bank nömrəmizi təkrarlayım. 41 69 73 88 27 40 77 47. İki dost hərəsində 50-50 qə피 olub, ocaq. Birləşdiriblər 1 bir manat göndəriblər. Allah onlar malına bərəkət versin. O qədər artırsın ki, Amin. bu səmiyyətlərinə görə, o gözəl qəlblərinə görə. Amin. Ona görə Allah dərgahında sədaqənin, yəni əsas nədir biz? Allah dən sədaqənin gözəlliyi. Onu səmimi qəbdən, razı qəbdən verirsən. İstəməyərək deyil. Bax, istəməyərək deyil. Səmimi qəbdən ki Allah razını qazanmaq üçün. Və həncim yazdı. Mən Amit və dostum Hakim 1 e, manatdir göndərə bildik. Allah <laughs> Allah, Allah təhsin başınızdan e, bol bol ruzi yağdırsın. Belli, daha çox verəsiniz. Bəli. Allah razı olsun. E, Nə deyəcəydim sevgili dostum? Ha, bir dinləyicimizin çox önəmli bir sualı var idi. Onu soruşmaq istirdim çünki təkrar-təkrar yazdım. Məsalıdan gəlirəm də Bakıya, mən orucumu tuta bildim də. E, gücüm də çatdı amma bəziləri deyir ki, bu yanlışdır, açmalısan. Tuta bilərsən, açı da bilərsən, səfərdə olana ixtiyar sahibisən. Hı -hı davamla elə tutumsansa tut. Allah qəbul eləsin. Mhm. E, Allah razı olsun. Çox sağ olun ki bizə belə velişlər e, təqdim edirsiniz. Hocam, sizin üçün çox dərcə xəyici. Vaqiya nə deməkdir? Bunu deyə bilərsinizmi? Vaqiya Quran-Kərimdə surədir, Vaqiya surəsi. Yanlış belə yayılır ki, Vaqiya surəsi ruziyə görə oxunur, Hı -hı. filan. Çoxlar soruşur. Vaqeə surəsi haqqında Quran Kərimdə surədir, möhtəşəm surədir. Allah da orada vəsfəli insanları sağ tərəf sahibləri, sol tərəf sahibləri, öndə gedənlər cənnət barəsində danışır. Çox möhtəşəm birsə oxuyun. Amma ruz üçün, xüsusi üçün belə bir su surənin xüsusi ruziə görə bir özəlliyi yoxdur. Aha. İstixara namazı nə vaxt qılınır? İstixara namazını İstihara. istədiyiniz zaman qıla bilərsiniz. Vaxtı yoxdur. Yəni gecə də qıla bilərsiniz, gündüz də qıla bilərsiniz. Qadağan olan zamanlar olmasın. Qadağan olan zamanlar nədir? Müstəqil namazda Günəşin tam çıxdığı zaman, Hı -hı. o ki günəş qalxır, Hı -hı. bir də günəşin tam batdığı zaman, bir də e, günorta namazına 15-20 dəyə qalmış. Onun xaricinə istədiyin zaman qala bilərsən istixara namazını. E, bir də deyir ki, yoldaşımın sədaqə vermə, daha doğrusu fitrə verməyə imkanı yoxdur. 3 manat deyir, sədaqə verə bilərmi? Fitrə yani... verməyə imkanı yoxsa narahat olmasın. Bax bu şeyi də qeyd edeyim. Bu da yanlışdı. Kim Hı -hı. güya yayıblar ki, kim fitre sadəqəsi vermisə, onun orucu qəbul deyil. Bu yanlışdı. Fitre sadəqəsi vacibdir imkan olmama. Amma imkan olmayan üçün vacib deyil. Hətta imkanı oldu, səhlənkarlıqdan vermədi. Hı -hı. Verməməyinə günah qazanır, amma orucu batil deyilmi? Xeyr, orucu batil deyil. Hı -hı. Kim desə ki, fitre sadəqəs verməyən orucu batildir, yanlışdı. Mm -hmm. Yəni fitresə də gəlsə başqa bir ibadət, oruc başqa bir ibadət. Mm -hmm. Fitresə də gəlsə orucu kamilləşdirir, mm -hmm. gözəlləşdirir, mm -hmm. bayram günü fağırlar sevinsin. Mm -hmm. İmkanı olmayan üçün heç mm -hmm. narahat olmayın, orucunuz kamildir. Hətta imkanı olub verməsə belə günah qazanır. Mm -hmm. Amma orucu batildirmi? Batil deyil. Mm hə. -hmm. Deyir ki, dün anadır pulum yox idi evə nəsə almağa. Amma vallahi ter kartı yazdım. Pulum olsun inşallah deyir. Mən də nəsə 1 manat Allah kim artda olsa atacam. Allah razı olsun. Allah razı olsun. Niyyətinizə görə siz savabınızı qazandınız. Qazandınız. Allah kömək olsun sizə. İnşallah iş taparsınız, vəziyyətiniz düzələr. Ürəyinizi sıxmayın. Düşməz, qalxmaz bir tək Allah. Hocam, e, son bir sual soruşsam, oruç tutsancı yıx mı? Sabah orucuq. Sabah orucuq. E, sabah son e, orucu bugün son sahurdu, son teravih namazı meçitlerde. Sabah orucu, çünkü sabah orucu tuturuk artık ondan sonraki 21'i bayramdı. Sabah sonuncu orucdu evet. E, vakti hocam. Suzluk gitti, damarlar ıslandı, Allah'ın izniyle sevaplar yazıldı. işte, Allah kabul eylesin. Allahu Ekber. Allahu Ekber. Allah

ucu Allah qəbul eləsin. Bir şeylə qeyd eləyim qısa olaraq. Mən burada Instagramda su içəndə sol əllə görsənirsiniz də. Mən sağ əllə içirəm. Narahat olmayın. <laughs> Yazlaq sol əllə içməyin deyə. Sol deyil, sağdır. Sizdə elə görsənir. Ekranın həmişə tərsinə təhs görsənir. Ekran tərəfinə hə. görsənir. Dualar eləyə dualarımıza amin deyək. Ya Baqi, sən sən əbəd olan, Ya Samed, gücü və quvvəti sonsuz, hər şeyi bilən, əsla heç bir şey unutmayansan, göyləri və yerləri və ikisi arasındakıları yönəldib idarə edənsənsən, sən bütün varlıqların Xaliki, onların sahibi sən, çünki sən sifət və feillərində bənzərin yoxdur sənin, Ya Samed, səndən başqa ilah yoxdur, sən Ehad, Samed, doğmamış və doğulmamış və heç bir oxşarı olmayan Allah olduğuna şahadət edərək Ramazan'ın bu son gecelerinde dualar edirik. Sənin sonsuz salamın, salavatın olsun peyğəmbərimizə, onun əhləbeyt əshabələrinə. Ya Samed, bütün kainat sənə möhtacdır. Sənsə heç nəyə möhtac deyilsən. Sən davamlı, tükənməz xəzənin sahibisən. Sən bizim bütün istəklərimizi verisən bilirik. Sənin xəznəndən heçnə əksilməz. Ya Samed, əllərimizi sənə açmışıq. Göz yaşları içərisində səndən istəyirik. Bizlərə dünya və axirat xeyirlərini ver. Bütün dualarımızı qəbul elə Ya Samed. Ya Semad, səndən itaat və ibadat altında keçilə həyat tərzi, düzgün ölüm, rüsvay edici və biabürçü olmayan qaydı şəriətiyik. Ya Avvel, ya Axir, ya Zahir, ya Batin. Sən əvvəlsən, səndən əvvəl heç bir şey yoxdur. Sən axırsan, səndən sonra heç bir şey yoxdur. Sən zahirsən, sənin üstündə heç bir şey yoxdur. Sən batinsən, sənsiz heç bir şey yoxdur. Allahım, bizim dualarımızı qəbul eylə, borc sıxıntısı olanların borclarından azad eylə. Ya Bar Sənin bütün gözəl adlarınla səndən istəyir Əyy Rəbbimiz bu gözəl gecədə dinlərcilərimizə bərabər Ya Həlim, Ya Rəbbül-Aləmin, Ya Hayy, Kayyum, -ya rəhmətinə yardım diləyirik. <coughs> bütün işlərimizi səhmənə sal, yoluna qoy, işlərimiz avandə ilə və bir göz qırpın belə bizi öz ixtiyarımıza tərk etmə. Ya Rəzzak, heç şübhəsiz ki, ruzunu verən, mətin quvvə sahibi sensənsən, ruzunu bol-böl geniş şəkildə verən sensənsən. Biz bilirik səndən başqa ruzü verən yoxdur. Sən ruzü verənlərin ən xeyrilisən. Sən dilədiyini hesabsız ruzü verilsən. Yer üzündə ruzü əldə edə bilməyən neçə nəcis canlar vardı ki, onların da ruzunu, bizim də ruzumuzu verən sensən. Ya Rəzzak, ruzumuzu bol bərəkətlə ilə kimin nə istəyirsə varsa, Ramazanın son gecələrində isə varsuna çatdır. Ya Qadir, Ya Muxtadir, sən sən hər şeyə qadir olan Ey Rəbbimiz, bizlər də səndən istəyirik. Bu gözəl gecədə dualarımızı qəbul eylə, bizi bağışla, bizə rəhm eylə, bizi doğru yola yönəlt, bizə can sağlığı və ruzi bəxş eylə, bizi islah eylə və ucalt. Allahım, pis insanların şərrindən, həsrətkarların şərrindən sənə sığınırıq. O pis insanları, o həsrətkarları sənin gücünə, qüdrətinə tapşırırıq. Ey Rəbbimiz, ey Rəbbimiz, ey Rəbbimiz, ey Rəbbimiz, ey Rəbbimiz. Ey Rəbbimiz, ey Rəbbimiz. Sən bizim bu gözəl vətənimizi qoru, əminamanlığımız, müstəqilliyimiz daima olsun. Sən bizim dövlətçiliyimizi qoru, üç rəngli bayrağımız həmişə yüksəkliklərdə dalğalanсын. Allahım, bu gözəl vətənimizə qarşı məki hiylə quranları öz hiylələrində hələk eylə. Allahım, düşmənlərimiz və havadarlarını darmadağın eylə. Öz əzəmətli gücünü, qüdrətini onlar üzərində bizə göstər. Bu gözəl vətənimizə qarşı fitnə-fəsad qorumaq istəyənləri fitnələrində hələk eylə, arzularına çatdırma. Öz fitnələrini onların öz başlarına yıx ey Rəbbimiz. Ey Rəbbimiz, sən bizim əskərlərimizi qoru, onlara Amin. güc, qüvvət ver, ordumuza güc, qüvvət ver. Allah'ım, düşmənillərimizə havadanların daramadığını ilə, əzəmətli gücünü, qüdrətini onlar üzərində bizlərə göstər. Allah'ım, vətənimizi qoruyarkən şəhid olanların şəhadətini qəbul eylə, dərgahında ən uca məqama yetişdir. Günahlarını bağışla, qəniqən rəhm eylə, ey Rəbbimiz. Sən bizim rəhbərimiz İlham Əliyev qoru, işlərini müvəffəq elə, uzun ömürlər bəxş elə. Sən bizim rəhbərimiz İlham Əliyevin başını hər zaman uca elə. Əy Ey Rəbbimiz, bu gözəl vətənimizin sabitliyi üçün öz bilik və bacarığını sərf etmiş, ümummilli liderimiz mərhum Heydər Əliyev kanı gən, gən rəhm elə, ruhunu şad elə, qəbrini nurla doldur. Ya Hayya, Ya Qayyum, Ya Azim, Ya Cazal Cəlal və İkram, biz sənə güvəndik, sənə iman gətirdik. Senden isteyerek bu güzel gecede bütün dualarımızı kabul eyle. Ey Rabbimiz sen duaları kabul edensen, ya Fatta bütün hayır kapılarını aç yüzümüze, bütün bağlı kapıları aç yüzümüze, subaylarımıza xeyirli evli kapılarını aç, ruzi kapılarını, şefa kapılarını, hayır kapılarını, daha neçe neçe hayır kapılarını bu güzel gecede Ramazan'ın sonunda yüzümüze aç, evlatlarımızın köksünü İslam'a aç, İslam'ın bütün güzelliklerini aç yüzümüze. Sən bizim övladlarımızı qoru, salih qullarından elə övladı olmayanlara salih övladlar bəxş eylə. Ya mucib, dinimizə kamilik, ömrümüzə ruzumuzu, əməllərimizə bərəkət ver. Ölümdən əvvəl tövbə, ölüm anında şahidət kəlməsini deməyimizi və ölümdən sonra bağışlanmış halda sənə qovuşmağı nəsib eylə bizlərə. Allahım, ya qarib, ya mucib, hesab günündə bizi əff eylə, yaxınlarımızı əff eylə. Ya qarib, ya mucib. Ey kulların cehennem ateşini azad edin Allah'ım. Ya garip, ya mucib, bizi, atanamızı, anamızı, övladlarımızı, hayat yoldaşlarımızı ve bütün üzerimizde hakkı olan insanları, dünyasını değişmiş ve hayatta olan bütün Müslüman bacı kardeşlerimizi cehennem ateşinden koru. Ya garip, ya mucib, ey Mevlamız, ey ilahımız, sen eşidensen, yakınsan, duaları kabul edensen, dualarımızı kabul eyle bu güzel gecede ey Rabbimiz. Sana dualar ettik, Duaları ise kabul eden sen, sen Duaları kabul ile biz aciz kullarını sevindir. Bu güzel vatanımızda, bu güzel diyarımızda. Çoxlu çoxlu, neçə neçə dinlərcilərimizlə bərabər oruclar tutaq, Ramazanlar keçirək, dualar edək. Ey əlbimiz bu gözəl vətəlimizdə sən şahitsən, əminəmanlıq içərisində oruclar tutur, namazlar qılır, ibadətlər edirik, sənin şanına təriflər edirik, sənin Rəsuluna salavatlar edirik. Bu gözəl vətənimizi qoru, əminəmanlığımız müstəqil daimi olsun. Sən bizim dövlətçiliyimizi qoru Allahım. Bu gözəl vətənimizə hər zaman xeyir bərəkət ver. Sən bizim xalqımıza bol ruzi ver, xeyir bərəkət ver. Xalqımızı qoru, bu gözəl vətənimizi qoru. Amin, amin, amin. Amin.